Samir. Salam, axşamınız xeyir olsun. Səsim gəlirmi? Aman. Səsim gəlirmi uşaqlar? Gəlir. Gözəl, gözəl. Əla. Salam əli. Salam əli. Salam, salam. Salam əli. Axşamınız xeyir olsun. Salam əli. Salam Həsən. Mən deyirəm, mənim komputerim mikrofonu işləmirdi. Daşınmadım başlayayım. Olsun. Mikrofon bağışlasın. Bizdə bir şey yoxdur. Yaxşı olar. Əsas odur ki, bugün işləyir. Düzmü? Bəli. 21 nəfər olduq. Həmişə etdiyimiz kimi 5 dəqiqə işləmişə qədər gözləyirik. Sonra linkimizi neynir uşaqlar? Silirik. Və həmin 10 dəqiqədən sonra da heç kimi dərsə qəbul etmirik. Çünki qoşulub dərsimizə neynirlər? Mani olurlar. Bəli. Buyur. Qoşulduğunuz pesimin cavablarını deyəcəksiniz. Bəli. Təkcə cavabları deməyəcəm. Burada sizin verdiyiniz məlumatlar əsasında bir statistika formalaşıb, onu da deyəcəm. Hətta qrupa da atacağım, qoy valideynlər də görsün ki, uşaqlar nə edir. Salam. Salam, axşamınız xeyir. Salam, axşamınız xeyir. Necəsiniz? Sağ ol. Sən necəsən? Çox sağ ol, mənim yaxşı olsun. Yaxşı ol. Salam, mən. Salam, salam. Axşamınız xeyir olsun. Gəlin, mən sizə onda sinif sorğusunu atım. Siz bir tərəfdən başlayın sorğuları işləməyə. Mən də gələnləri qəbul edeyim. Başlayaq bir tərəfdən, işləyək. Deməli, sinif sorğumuz hanı bizim uşaqlar? Ha, bu sizin tərəfdə. Göndərirəm. Çata göndərəcəm. Bizdə dəqiqə səbirli olun uşaqlar. Həm də gələnləri gözləyirik də. Çünki... Salam. Salam. Sonra gəlib deməsinlər ki, biz... Siz başladınız. Biz neyin edirik? Salam. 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 Bəli, sizin sorğumuz burada və biz bunu prezent eləyək. Yes, reset results, yes, reset. Bəli, salam, axşamınız xeyir. Məlum, komputerdə necə daxil ola bilərik? Və işinə, linki yazırsan, balaca bir linkdir. O linki yazırsan, daxil olursan. Ondan sonra nə var ki? Çox sağ ol. Buyur. Uşaqlar, bu arada link artıq chat bölməsinə gəldi. Bu sinif sorğumuzdur. Sinif sorğusu. Admit. Deməli, sorğusu. Sinif sorğusunu işləyin. Attım indi. Bir də baxarsınız. Sinif sorğumuzu işləyin. Mən də sinif sorğusunu buraya ekrana çəkim. Bir yerdə baxaq sinif sorğusuna. Gözəl. Yetdirər. Salam, Əli. Salam, salam, axşamınız xeyir. Salam, Əli. Mənim neyini bizimdir? Sinif sorğusu. Salam, Əli. Həmişəki kimi girişdə neyini? Sinif sorğusu. Birinci onunla başlayırıq. Mənə də sənə paylaşırsınız. Salam, Əli. Ekranı paylaşmamışam. Gözəl. Dəmən ekranı da paylaşım. Buyurun, ekranı da paylaşdıq. Mən sualları da öyrəyəm. Onu da bitməyəm.
Necə? Suallarda verəcək təbii ki. Onun için de vaxtımız var. Bəli. Bəli testlerden suallar bilmədiyimiz. Təbii ki, bəli. İndi başlamışıq da. Qoy standart prosedurları bitirək. Ondan sonra başlayaq suallara baxmağa. Narahat olmayın. Yani, hamısına bugün vaxt ayırın. Bir burada hardan girir? Bir de zəhmət olmasa deyirsiniz. Mən bir təzə qoşulmuşum ona görə. Çat. Burada mesaj yazmaq üçün sizə var. Bax, ora mən link atmışam. Uşaqlar da o linkdən qoşulub keçirlər. Yaxşı. Yetdilər fəaldır bu gün yenə. Bir de ata bilərsiniz link. Mən təzə qoşulmuşam deyənə mənə link gəlmir. Elə olmur axı. Mitdə elə şey yoxdur məncə. Amma yenə də atıram. Problem deyil. Amma bildiyim qədərlə mitdə elə olmur. Salam. Bax, yenə götürdüm. Ctrl C və Ctrl V. Yenə attım linkinizi. Son bir dəqiqə. Bir dəqiqədən sonra bağlayırıq girişləri. Mən qoşula bilmirəm mentimetrə. Yəni o problemi mən dedim axı keçən dəfə həll eləyin. Çünki hər dərs bu problemi biz yaşayırıq. Yəni dərsdən hə, dərsdən əlavə vaxtlarınızda bununla məşğul olun. Necə? Qrupdan rəngi silirsiniz? Bəli, indi silirəm. Bir dəqiqə qalıb. Söz verdiyimiz kimi də, yəni 5 dəqiqə qalmışdan 5 dəqiqə işləmişə qədər 10 dəqiqə ərzində link burada olur. Və mənim ekranıma görə saat tamamdır. Bəli, ücə linki silirəm. Delete message, delete for everyone. Всё. Linkimiz yetdi. Belə, başladıq. Sinif sorğumuz bitdi və start götürdük burada. Biz nə görürük? Biz görürük ki, 30 nəfər yetdilərdən var. Deməli, 8 nəfərimiz 6-lardan var, cəmi 7 nəfərimiz 8-lərdən var, digər siniflərdən isə yoxdur. Cəmi 45 nəfər iştirak edir bu sorğuda və əksəriyyəti 7-lərdir. Bu, gözəl xəbərdir. Bunu götürürük, atırıq qrupa ki, qoy maraqlı tərəflər də görsünlər statistikanı. Bəli, artıq gələnlər gecikiblər, uşaqlar, mən qəbul eləməyəcəm, üzrü saysınlar. Çünki biz şərt kəsmişdik. Düzmü? Olar mı elə bir şey? Olar mı elə bir şey ki? Bəzi məsuliyyətli uşaqlar vaxtında qoşulur, digərləri yox. Elə olmaz axı. Məlim, niyə dərsimizi posunlar ki? Vay sol. Bax, sən mənim adamısan. Xoşma gəl. Tamam. Bu sorğunu bağladı uşaqlar. İndi keçdik əsas məsələyə. Deməli, axırda sizlə bir maraqlı oyunumuz da olacaq. Bugün üçün çox dolu bir proqramla gəlmişəm. Lakin bundan əvvəl hamınızı düşündürən o sualların statistikasını vermək istəyirəm. Biləm ki, hamınız oturub onu gözləyirsiniz ki, bu suallardan nə bal yığmışıq. Gəlin baxaq uşaqlar, deməli, ekranım yəqin ki, sizdə görünür və mən burada sizə təqdim edirəm testin nəticələrini. Baxın, bu nəticələr sizin testin nəticələridir. Yəni, özünüzü təkildiyə. Necə? Kompüterim deyil. Yox, kompüterin ekranı da paylaşılıb. Görünmür mü kompüterin ekranı səndə? Bu qrupa atacaqsınız. Bəli, bunu hətta yükləyib atacağım qrupa ki, hər kəs görsün. Baxın, fikir verirsiniz. Gəlin hətta yükləyək bunu. Bəli, sizin görünmür kompüter ekranınız. Aha, görünmür, tamam. Müəllim, axı, mən burada nə qədər düz yazmışıqsa görsənmirəm. Görsənir, bir dəqiqə deyəcəm. Görsənir uşaqlar. Deməli, admit. Kimsə. Mən ekranımı paylaşmışam uşaqlar. Sizə niyə görünmür? Yəqin ki, mən özümü pin eləmişəm ona görə. İndi buyurun, görünürmü? Mənim görünür əslində. Görünürmü uşaqlar? Mən də görsən. Əla. Mən görsən. Gözəl. İndi gəlin bu faylı birinci yükləyək. Buna deyək download. Excel şəklində yükləyək. Excel şəklində yüklədik. İndi açaq bu Excel-i və burada bir statistik təhlil aparaq. Baxaq görək, nə edəmsiniz, nə işlər görmüsünüz. Baxırıq, görürük bura, bəzi yoldaşlarımız, belə deyək da... Bəli, mənim adım görünmür orada.
Onu cədvəli verə... Başa düşdüm, başa düşdüm. Onu cədvəli qrupa atıram, oradan baxın deyin da. Çünki bu cür siz deyirsiniz görünmür, bəlkə də görünür. Onu biz bilə bilmirik axı. Bax, mən bunu bir də yükləyirəm. Bax, bunu atıram sizin qrupunuza. Orada özünüz təhlil edin. Baxın, attım Quba Fritil kimya qrupuna. Attıq bura. Getdi. Özünüz orada baxın. Adınız var, adınız yoxdur da özünüz məşğul olun onunla. Məni isə burada nə maraqlandırır? İndi mən bu faili bir də açıram. Hətta açmışdım, bağladım. Olsun, bir də açaq. Məni burada nə maraqlandırır? Ən yüksək nəticə uşaqlar. Baxırıq. 35-40 düzdür. Burada filtr də qoya bilərəm. Amma indi filtrlə vaxt itirmək istəmirəm. 60-60 mən 60-dan yuxarı nəticə gördüm. 70 gördüm. 70-dən yuxarı gördüyümüz 65-15. Xeyr, yoxdur. 70 balla ən yüksək nəticəni bu il toplayıb, bu gün topladı. Hani 70 itdi gözümüzdən. Burada. Ayan Səfərova. Ayan buradasan mı? Bəli, mənim buradayım. Ayan, nasıl yaptın bunu? Sirini bizimlə də paylaş. Qoy gələn dəfə uşaqlar da yığsınlar da bu yüksək ballardan. Buyur, eşidirik səni. Necə oldu ki, bu qədər yüksək oldu? Mən elə bil ki, bir dəfə baxmışdım o kimyanın ilk anlayışları, attığınız videoya. Sonra gördüm ki, yəni, biraz belə çətin suallar var da. Getdim, bir iki dəfə də baxdım. Ondan sonra gördüm ki, baxandan sonra asan olur. Süper. Bir iki dəfə baxandan sonra biraz düşündüm. Sonra da mən tapa bildim yarısını. Təşəkkürlər. Möhtəşəmsən. Uşaqlar, gələn dəfə də ən yüksək bal yığan, yəni təkrarlamayan, ən yüksək bal yığan 3 nəfəri və beləcə yayımda öz sirlərini paylaşmaqları üçün mikrofon verəcək onlara ki, görək, onlar bu uğuru necə əldə ediblər. Digər adama söz vermək... Necə? Nəticələri ekranda bir daha göstərə bilərsiniz. Attım da qrupunuza uşaqlarda. Onunla vaxtımızı almayaq. Mən də açılmıyor. Məlim, həmin proqram yoxdur. Telefonu sürmür. Ay, sağ ol, ay, sağ ol. Deməli, girirsiniz Play Market'ə. Play Market'də Excel var. O qədər iqra yükləyəcəyinizə bir dənə də Excel yükləyin. Da nə olar ki? Excel'in proqramı var. Mən deyək ki, iqra yoxdur. Ümumiyyətlə, mən telefonu yadbaşı götürmürəm proqramı. Hə, onda neyin yək? Yəni, mən buranın şəkilini sənə necə ata bilərəm? Bütün ekranı screen eləsəm, heç nə görməyəcəksən. Gəl, onu bir dənə yoxlayım. Shift, Ctrl, F1. Mənim adım ona hissə bir dənə qrup atın da. Bir dəqiqə, mən daha yaxşı variantım var. Bircə dəqiqə, 15-dən aşağı yoxdur. Bəli. Mən 40 bal yığmışam. Baxın, mən belə bir şey elədim. Buradan bunu götürdük. Ctrl C. Kimyadan sual cavab qrupuna getdi. Ctrl V. Buyurun. Məncə bundan yaxşısı yox idi. Baxdıq hamısına. Hətta. Bircə dəqiqə. Hələ onu atmayaq. Deməli, delete message. Delete for me. İndi burada bizim 70 balımız haradaydı? Deyə Ayan. Hətta gəlin belə eləyək. Biz Ayanın adını bir qədər fərqləndirək digərlərindən. Çünki ən yüksək balıqanımız odur. Ondan sonra götürək failimizi, daha doğrusu şəkili, bu dəfə ataq qrupa. Gələn dəfə də kimlər ən yüksək bir-birindən fərqlənən balı yıxsalar, misal üçün 195-90 falan da indi ola bilər, onları da yenə fərqləndirəcək. Belə, indi doğru cavablara gəlirik ki, doğru cavabları nə idi bu tapşırığın? Doğru cavab... Suallar yazacaq da, yəni bilirsən ki, bu cür vermirik, çünki xaos olur. Yazırıq. Yaza bilmirəm, dərsə aid sualda edir. Tamam. Cavabları necə göndəririk, mənim bilmirəm. Cavabları necə göndəririk, elə mi? Bəli. Ay, sol. Deməli, mən sizin qrupunuza bir fail attım. Formu idi daha doğrusu. O formanı açırsınız, o formanın içərisinə bölməni və sualların bir-bir variantlarını yığıb göndərirsiniz. Siz o cavabları göndərəndə də mən həmin cavabları burada görmüş oluram. Məlim, bəs bizim oradakı suallarımız məlim necə edirik o suallar, hardan bilirik? Onlar üçün sual gəlməyəcək. Necə yəni nəyi hardan bilirik, onu başa düşməlim. Yəni, qrupda məlim testləri şeyin atıb. Hə, sualları mənim 60-60-dır, mənim oraya girəndə mənim başa düşmədim ki, orada bir suallara nə eləməliyiz, deməli. Ancaq məndə bir dənə variantlar gəlirdi ancaq. Hə, uşaqlar, bax, onu deyirəm da. Mən hər dəfə burada forumu tərtib etməmək üçün sizə bir pdf atmışam. Həmin pdf-in içində siz görə bilərsiniz ki,
Test 1, test 2, test 3. Neçə test var idi orada uşaqlar cəmi? 4 idi, 5 idi. 3 dənə. 3 dənə idi. Əla. 3 dənə test var idi. Məsəl üçün, bugün test 1-i tapşırdım, onu işlədiniz. O PDF-i silmirsiniz. İndi gələn dəfə test 2-ni, test 3-ü tapşıranda onlar da işləyəcək sonra. Aydın mı? Məlim. Bəli. Orada çok başa düşmədim sualları. Bize bir başa salacağım. Bəli, bəli. Ona keçirəm. Sadəcə suallar vardı ya, onlara baxıram da. Deməli, suallar vardı ya, onlara baxıram. İndi cavab variantlarını, cavab şıfqlarını necə deyirsiniz? Mən atım qrupa. Siz o cavab variantlarına baxın. Ondan sonra öz qərarınızı verin. Deməli, da bəsdir də uşaqlar. Dedik ki, dərsə vaxtında gəlin. Yəni, mən gecikənləri qəbul eləsəm, işim gücüm gecikən qəbul eləmək olar axı burada. Belə, indi mən cavab variantlarını atıram, doğru cavabları. Siz də buradan doğru cavabları götürürsünüz. Deməli, necə ataq doğru cavabları? Ən yaxşı doğru cavabları, deməli, doğru cavabları ən yaxşısı biz nə edək? Deməli, belə edək. Şəkil kimi atsam, görə bilməyəcəksiniz. Çünki səhifə çox böyükdür. Ən yaxşısı bunu Ctrl-P eləyək. Bu səhifəni. Bir dəqiqə. Bu səhifəni yox. Bir dəqiqə, bir dəqiqə. Aha. Bu səhifəni. Deməli, bu səhifəni çapa verək. PDF falını salaq. Və bu PDF-in içərisində sizin deməli doğru cavablarınız da görünəcək. Amma təəssüflər olsun ki, PDF-ə gələndə cavab variantları A, C, B görünür. Hə, hepsi görünür. OK, save. Və gəldi ekrana. Və save. Bəli. İndi bu doğru cavab variantlarını ataq sizin qrupunuza. Bəli, buradadır. Sizin qrupunuz hardadır? Sizin qrupunuz da buradadır. Buyurun, bir dənə zəhmət olmasa baxın. Bax, orada verilən cavablar doğru cavablardır uşaqlar. Fayl açıldı mı? Yox? Açıldı mı? Açıldı mı? Gəldi, bəli. Gözəl. Aha. Orada bir sıkıntı var deyəsən. Sual 1-ə pas düşüb, hə? Sual 1-ə pas düşüb, elə bilə? Elə mi? Bəli, bəli. Ay, bəli, 6, 7, 8, 9-a da pas düşüb. 11-ə bildim, pas düşüb, bildim, 12-ə bildim. Başa düşdüm. Bu texniki... Başa düşdüm. Bu texniki məsələni mən nəzərə almadım. Çünki... Başa düşdüm, həll eləyirəm bircə dəqiqə. Mən onu yığanda cavabları açıq qoymadım ki, deməli siz görməyəsiniz. Bağlı da qoyanda sonradan sizə elan eləmək problemi yaranır da. Başa düşürsünüz? Bir dəqiqə. Həm düzəltib etdi cavablar deyə bilərsiniz? Yo, yo, yo. Həll eləyirəm. Bir dəqiqə buradan həll eləyirəm. Aha, biz ona qədər gəldik. Aha. Və Şo, baxın qrupunuza, kimədən sual cavab qrupuna. Göründü? Bəli, bəli. Şo. Bəli, bəli, gəldi. Və salam, hamısı orada və Excel-də atmışam. Hər kəs bilir ki, hansı sualı belə deyək də, düz cavablandırıb, hansını səhv cavablandırır. Bunu hamınız bilirsiniz.
İndi mən istəyirsinizsə sizə bir form atım. Belə daha rahat olar bizim üçün. O formda biz siz nə edəcəksiniz uşaqlar? O formda sadəcə olaraq problemli belə deyək də sualın nömrəsini yazırsınız. Biz də baxaq görək bütün bu suallar içərisində ən böyük problem olanlar hansılardır? Birinci başlayaq onları həll eləməyə, sonra da digərlərini həll edəyərik. Aha. Bir dənə siz baxın ora, statistikanı çıxarın, ona qədər mən bunu atıram. Bəli, present. Chat bölməsinə linki attım və oradan indi yazmadığınız dediyimiz şuralar, təkcə yazmadığınızı nəzərdə tutmuram. Yəni yazmısınız və ya yazmısınız səhv çıxıb bu da sayılır. Yazaq suallar sorğusu. Buyurun. Mənim bir link attım. Attım ki. Mən də bunu gətirim sizin ekranınıza, biz bir yerdə bura baxaq. Hep beraber baxaq. Sadəcə nömrə uşaqlar. Yəni sualın şərti falan lazım deyil. Sadəcə mən bilmək istəyirəm ki, ən böyük probleminiz neçənci sualımızda olub. Yəni bunu bir statistik olaraq görmək istəyirəm. A 1. Hamı birdən başladı. Uşaqlar 5 sual yaza bilərsiniz. Ha, nəzərə alın. Çünki 1 2 3 4 5 yazsaz qalanlarına yer çatmayacaq. Təbii ki, sizin yazmadığınızı digər şagirdlər yazacaq. Buna narahat olmayın. Hər iki 15, 19, 20 və 1-ci suallar önə çıxır. Bunlarda daha böyük problemimiz olub. Çat bölməsində bax. Teams-in çatına bax, ora gəlib. 19, 15, 16, 19, 12, 1, 20. 19 böyüyür, 20 böyüyür. 19-20 daha çox uşaq səhv eləyib o sualları. 19-20 yenə dediniz. 19-20 böyük problem imiş. Ekran paylaşmadım. Ekran paylaşmamışam mı? Paylaşmışam axı. Hadi gəldim. Görünür, görünür. Yox, paylaşmışam. Mənim ekran donu belə. Donmayıb. Niyə ki? Rəqəmlər gedir. Bitti deyə bəli. O internet problemi ilə əlaqəli yəqin ki. Hə, sən tərəfdə internet problemi var, onu görədim. Yazmayım. 20 30 nəfər uşaqlar, çatda nə qədər var? Bir dənə baxaq çata. Çatda 52. 52. O zaman gözləyirik. 52. Tamam, o zaman gözləyirik. Yenə yazsınlar. 33 olduq. Ən böyük problemlər belə görürəm ki 19, 20, 12, 16 və 8-ci suallar. Amma biri də çox adam qeyd eləyir. Bir də böyüyüb. Heç problemimiz olmayan sual hansıdır? Şualar 2-dir deyəsən. 2-li heç kim problem eləməyib. Nömrə 3 var. Var mı? Hani görürüm? Var mənim 2. Məndə də mənim. Hə. Gördüm, 2 var. 3 də var. 4. 4 də var. 5. Var mənim. 5 də var. 6. O da var. 18 yoxdur, 18. 18 yoxdur, düzdür, 18. 18 var mənim. 18 qrandı var elə altda. Hə, düzdür. Var mənim. 17 var. Bəs bunlar var mənim. Düzdür, 18 də var. 20, 19. 37 olduq. 40-a çatanda saxlayacağım. Yəni daha çox lazım deyil. Təxminən aydındır problemin nə olduğu. Mən 10 yoxdur. 10 yoxdur. Doğru, 10 yoxdur. Çox maraqlıdır ki, 10-cu sual nə? Var mənim, var mənim. Aşağıda. 10 var mı? Mənim var. Var, var. Düz, düz, gördüm. 10 var. 10 da yarandı. On da yarandı. On da gəldi. On da gəldi. Bizə bu qədər. 41 olduq. Qutarın uşaqlar. Son tamamlama işlərini bitirin.
41 nəfər olduq. Əla, bitirdik məncə. Götürdüm artıq, yazmasaz da olar. Belə. Bunu attıq qrupa. İndi oradan uşaqlar, mənim attığım... 53 gəldi, 2 sınıfəli. Yox, yəni... mən artıq burada saxladım. Siz nə edəcəksiniz uşaqlar orada? Baxın, burada suallar, rəqəmlər niyə böyüyür? Bunu deyim. Əgər orada daha çox adam o sualı soruşursa, o zaman ədəd başlayır böyüməyə. Başa düşürsünüz? Ona əsasən mən deyirəm ki, məsəl üçün 19, 20, 12, 16 daha böyük problemdir. İndi biz də nə edirik? Böyük problemlə kiçik problemə doğru gedirik. Yəni siz orada şəkilə baxırsınız, ən böyük problem hansısa, birinci onun nömrəsini mənə deyirsiniz. Ondan sonra get-gedə daha... 20 müəllim. Bəli. Daha... 20 müəllim. Başa düşdüm. Yəni, nəyi deyirəm? Birinci helə gedirik. Yəni, ən böyük problemi birinci deyirsiniz, sonra aciz problemlər. Çünki bəlkə də o böyük problemi həll eləyəndə kiçiyi özünüz həll eləyəcəksiniz. Yəni, məqsədimiz odur. Bir şey başa düşək uşaqlar, daha doğrusu iki şeyi. Bax, bu distant dərslərdə təcrübəsi olan bir adam olaraq sizə mənim... məsləhətim olsun mu deyim, ya da nəsiyyətim olsun mu deyim, iki şeyi unutmayın. Birincisi uşaqlar, insan ən böyük yalanı özünə danışır. Əgər özünüzü aldadırsınızsa, distant dərsdən heç nə gözləməyin, heç nə öyrənə bilməyəcəksiniz. Bu bir. Yəni, kimi aldadırsınız aldadın, müəllimi aldadın, valideyni aldadın, amma özünüzü aldatmayın. Çünki özünüzü aldatdığınızda artıq itirməyə başlayırsınız. Misal üçün, mən buradan bilmirəm, bu çatda olan, misal üçün, 50 nəfərdən kim nə tapşırıq yerinə yetirib. Amma siz özünüzü bilirsiniz. Ona görə də nə probleminiz varsa açıq-aşkar bildirin. Bu birinci qayda. İkinci qaydamız, daha vacib qaydamız isə, bir dəqiqə bunu mən çəkim sizin ekranınıza. Hə, deməli, ikinci qaydamız və daha vacib qaydamız isə odur ki, nə edəmirik uşaqlar? Aha. Hə, sual boş buraxmırıq. Niyə? Çünki bir şey yadda saxlayın ki, müəllimin izah elədiyi sual sizin deyil. Bunu bir dəfəni yadınızda saxlayın. Əgər bir sualı ki, müəllim izah elədisə, belə fikirləşin ki, siz o sualı qayb etdiniz. Yəni, sualları yığıb gətirib, hamısı burada müəllim izah eləsin demək sizin üçün qazanç deyil. Tam tərsinə, sizin üçün nədir? İtkidir. Çünki sual niyə verilir? Sual ona görə verilir ki, siz ona cavab tapasınız. Siz ona cavab tapa bilmirsinizsə, deməli, o sualı itirirsiniz. Ona görə deyirəm, 20 sual veririk, 40 sual veririk, az sual veririk də belə götürəndə. Çalışın ki, hamısının cavabını tapın. O sualı gətirib burada səsləndirin ki, o sual doğrudan da problem olsun. Vso, bu iki qaydaya əməl eləsəniz, vso, sizin qarşınızda heç kim dayana bilməyəcək. Belə, ən böyük problemli nömrəni oradan mənim diqqətimə çatdıra bilərsinizmi? Bir də mən bunu burada niyə... Bildim, mən bunu burada niyə açdım ki, bunu... Hə, de. Burada yaşaydım. Mən emosiyonu edirəm, mən. Necə, necə? Mən emosiyonu mənim internetdən axtarını tapdım. Gözəl, ay son. Mən internetdən axtardım. Super, bax elə. İnternetdən baxdım, bilmədim. Doğru, yəni o sualları mənə gətirin ki, o doğrudan da problemdir. Çünki çalışın, özünüz həll edə bildiyiniz bir şeyi gəlib məndən soruşmayın. Yəni bunu bilin. Getdi uşaqlar, 20 demişdiniz, mən də elə 20-ci suala gəldim. 20-ci sual bizə deyir ki... Mənim səhətli tapşırıqlar vardı mənim. Birdən başlayıb 20-i kimi hamısını eləyə edər. Bəlkə biz 20-dən başlayaq, birə doğru gedək, daha maraqlı olsun. Yaxşı, tamam. 20-dən başladıq. Da gəlmişik də 20-yə, qaydan deyilik ki. Deməli, ilk öncə əlimizdə sual nömrə 20. Deyir ki, maddələr var. X-də, Y-də, bir də Z-də. Sualı göstərin, deməlim. Ekran paylaşmışam, axı, görünmür. Görünür, bəli. Problem sizdədir. Siz mobil operatorınızı dəyişməlisiniz. Belə. Deməli, deyirsiniz ki, maddələr X, Y, Z, suda həll olma qabiliyyəti, X-in həll olma qabiliyyəti var, Y-in də həll olma qabiliyyəti var. Bu nə deməkdir? Yəni, X suda həll olur, Y suda həll olur, amma Z suda nə inəmir? Həll olmur. İndi aqregat halları haqqında deyir ki, X deyir bərkdir, Y deyir mayedir və Z isə nədir? Mayedir. İndi fikir verin, X haqqında nə məlumdur? X suda həll olan bir bərkdir. Yəni, nə ola bilər? Misal üçün, xorək duzudur, şəkərdir, yəni bu cür təsəvvür edək. Y kimdir? Y suda həll ola bilən bir mayedir. Misal üçün, spirtdir və ya suda həll ola bilən başqa bir maye ola bilər. Y isə suda həll olmayan mayedir. Misal üçün, yağdır və
veya nefti veya kerosindi, yani bütün bu maddeler olabilir. İndi hamısı hakkında təsəvvürümüz var mı? Var. İndi baxaq variantlara. Deyir, hansı ifadə doğrudur? Deyir, X-in suda məhlulunu süzməklə ayırmaq olar. Ayırmaq olar sözü ən aşağıdadır. X-in suda məhlulunu süzməklə ayırmaq istəyirsiniz. Əgər o bəlkə maddədirsə və suda da yaxşı həll olubsa, siz onu süzə bilərsinizmi? Mümkündür mü belə bir şey? Yox da, təbii ki. Bir də mən typewriter'i götürüm. Bəli, X-in suda məhlulunu süzə bilməyəcəksiniz. Niyə? Çünki siz, misal üçün, X şəkər tozudursa, onun suda məhlulunu heç vaxt süzərək ayıra bilməyəcəksiniz. Çünki ucə həll olublar bir-birlərində. Y-in suda məhlulunu distilə eləyək. Mayedi suda həll olub. Misal üçün, spirtlə su qarışığı necə ayırırsınız? Distilə ilə. Bəli, bu nədir? Düzgün cavabdır. Z-in suda məhlulunu ayırıcı qıfla ayırmaq olar. Ayırıcı qıf nədir? Aha, indi bu sual sizə gəlir uşaqlar. Bir dənə tez bir nəfər mənə desin, ayırıcı qıf nə idi? Ayırıcı qıf. İki qıfımız var idi. Süzücü qıf, bir də ayırıcı qıf. Yo, ekranı saxlatdı. Hə, uşaqlar səsim gəlirmi? Yes. Tamam. Tamam, mən sual verdim. Tamam, mən sual verdim ki, burada deyir ki, Z-in suda məhlulunu ayırıcı qıfla ayırmaq olar deyir, düzdürmü? Mən də sual verirəm ki, ayırıcı qıf nədir? Bəli, açın ekranı bağlamışsınız. Tamam, tamam. Bir dəqiqə. Show və share. İndi necədir? Gəl, İndi mənə kim mənə deyir ayrıcı? Bir dən bunu bu yana çəkim. Sizi də bu yana çəkim. Biz bir-birimizi görək danışaq da. Haradasınız siz? Deməli, siz buradasınız. Hə. Bir dənə siyahınızı da çıxaraq. Aha. İndi kim mənə deyir ayrıcı qıf nədir uşaqlar? Buyurun. Heç kim? Ayrıcı qıfı bilən? Aha, de. Həsən. Mənim durultma heç onda istifadə olunur. Doğru. Həsən, ayrıcı qıfı görmüsən mi heç? Nədir ayrıcı qıf? Mən kimi laboratoriyasında görmüşdüm. Mən iki mayeni bir sıxılıqları fərqlənən iki mayeni bir-birindən ayırmaq üçün istifadə olunur. Möhtəşəm, gözəl. Əgər bu mayelər bir-birində həll olmurlarsa, ayrıcı qıfı işlətmək olar da, düzdürmü? Sıxılıqları fərqləyir. Bəli, bəli. Məsəl üçün, neftlə su, yağla su işlədə bilirik. O zaman... Doğru, doğru. O zaman axırıncı... Gözəl. O zaman axırıncı variant düz mü olur, yoxsa səhv mi olur? Doğru. Bəli. İndi buyurun, mən izah elədim. Kimin yenə də sualı var, desin. Bununla bağlı. Mənim təkcə 3. Yox, ikisinə işarə qoydum. 2 ilə. 2 ilə 3-ə işarə qoydum. 2 və 3. Tamam, başqa? Yoxdursa keçək növbəti sualımıza. Keçdik. Deməli, gəldik bura. İqnor. 19-a gəldik. 19-a sizə deyir ki, maddə var, X. Ərimə temperaturu -20-dir, qaynama temperaturu A-dır. Bilmirik nədir. Y də var. Bunun ərimə temperaturu B-dir, qaynama temperaturu müsbət 120-dir. Gözəl. İndi görün nə olur. Deyir ki, 50 dərəcəsində X və Y maya halda olur. Hansı münasibət doğrudur? İndi fikir verək. 50 dərəcəsində X və Y hər ikisi maya halda olursa, deməli 50 dərəcəsində X-i dəyəridir, Y-i dəyəridir. Bu da düzdürmü? Amma heç biri nə eləməyib? Buxarlandırmayıb. İndi gəlin biz izləyək. X-in əgər ərimə temperaturu -20-dirsə, 50 dərəcə C-də hələ də maya haldadırsa, deməli, buxarlanma temperaturuna çatmamışıq da. Bir dənə bunu düşünün. Baxın, -20-də biz onu əritmişik. Temperatur 50 dərəcədir. Və onun qaynama temperaturuna nə eləməmişik? Çatmamışıq. Çatsaydıq, o qaz idi. Çünki deyir, maya haldadır axı. Aha. Deməli, A-nın qiymətə... Yox, əriyib qaz olmur axı. Əriyəndə nə olur? Su, maye. Doğru. O zaman A-nın qiyməti, yəni bu maddənin qaynama temperaturu...
Bir dəqiqə uşaqlar. Uşaqlar. Yaxşı, gəlin belə bir şərt kəsək də. Gəlin belə bir şərt kəsək. Mən şərti tapşırığı izah edib qutarana qədər heç kim danışmasın. Çünki doğrudan da çoxsuz maşallah. Yəni hal-hazırda çatdı 50 nəfər görürəm. Ona görə də xaos olur. Ona görə mən tam izah edeyim, bitireyim. Sonra siz danışın. Belə daha gözəl olar. İndi fikir verin. A-nın qiyməti, tamam. A-nın qiyməti əgər 50 dərəcə Selsiyusdan daha aşağı olsaydı, 50 dərəcə Selsiyusdə o maddə artıq qaynamış olardı. Deməli, bu maddə hələ qaynamayıb. Deməli, A-nın qiyməti, yəni o maddənin qaynama temperaturu 50-dən böyükdür. A böyükdür, 50 ifadəsi düzdür. Gəlin, onu işarə eləyək. Bir də komment bölməsinə gələk. Buradan pensili götürək. Deməli, A böyükdür, 50 nədir? Düzdür. Bunu seçdik. İndi gəldik B-yə. Əgər B-də bunun ərimə, bu maddə nə halda deyirik? Maya haldadır. Deməli, 50 dərəcə Selsiyusda bunun ərimə temperaturunu eyniyib, keçib. Əgər bunun ərimə temperaturunu keçibsə, deməli, B-nin qiyməti, yəni bu maddənin ərimə temperaturu 50 dərəcə Selsiyusun daha altında olub. O zaman B-nin qiyməti necə olmalı idi? 50-dən kiçik olmalı idi. Amma bu deyir ki, B-nin qiyməti 50-dən nədir? Böyükdür. Mənim suyum, burada. Bu deyir ki, B-nin qiyməti 50-dən böyükdür. Bu sərf eləmir bizə. İndi bura gəldik. Gələk A ilə B-ni müqayisə eləyək. Əgər biz biliriksə ki, B-nin qiyməti 50-dən kiçikdir, A-nın qiyməti 50-dən böyükdür, deməli A 50-nin bu tərəfində yerləşir, B 50-nin bu bir tərəfində yerləşir və dolayısıyla A özü də B-dən nədir? Böyükdür. Bu cür riyazi məntiqdir. Yəni bunun kimya bir dəxli yoxdur. Cavabımız da 1 ilə 2 olur. Bu da olur A variantı. Buyurun. Yəni, baxın, tapşırığın özünü, mən başdan niyə sizə dedim ki, çalışın özünüz başa düşün. Çünki mənim burada müəyyən bir informasiya ötürmə qabiliyyətim var da, bu hər zaman sizin informasiya qəbul etmə qabiliyyətinizdən üstə düşməyə bilir. Ona görə də çalışın, dərin düşünün. Mən indi bir də izah edəcəm. Amma bu bizim əlavə vaxtımızı aparır. Baxın, bir də deyək. Deyirsiniz ki, bu X maddəsinin bir qaynama temperaturu var. Misal üçün, bu X maddəsi sudur. Suyun qaynama temperaturu, misal üçün, 100 dərəcədir. Yəni, suyu 100 dərəcə qızdıranda qaynayır. İndi bizə deyir ki, 50 dərəcə Selsiyusdə deyir, bizim X-imiz də, Y-imiz də maya haldadır. Əgər bir maddə 50 dərəcə Selsiyusdə maya haldadırsa, deməli, hələ qaynamayıb da. Çünki qaynasaydı, nə halda olacaqdı artıq? Buxar halında olacaqdı. Bunu qaz halında, buxar halında, bunu bilirik. O zaman biz avtomatik bilirik ki, onun qaynama temperaturu olan A, 50-nin altında bir yerdədir. Çünki o əgər 50-nin üstündə bir yerdə olsaydı, üçə qaynamışdı. Daha doğrusu, 50-nin üstündə bir yerdədir, belə deyək. Çünki qaynama temperaturu 50 dərəcədən yuxarıdır ki, 50 dərəcədə bu maddə hələ qaynamır. Misal üçün, belə deyək də, bir maddənin qaynama temperaturu 120-dir, siz də temperatur verirsiniz 100. Ya da bir maddənin qaynama temperaturu 100-dür, siz də temperatur verirsiniz 50. Qaynaya bilmir daha. Yəni, A-nın qiymətinin avtomatik olaraq 50-dən böyük olduğunu görürük. İndi B-yə gəldik. Əgər ərimə temperaturu B ilə işarə olunubsa, bu zaman 50 dərəcə Selsiyusdə Y-in maya halda olmağı o deməkdir ki, ucu o əriyib. Deməli, ərimə temperaturu B 50-nin harasındadır? Aşağısındadır ki, deməli, o artıq nəyiniyib? Əriyib. Təkrarlaya bilərsiniz. Maalesef təkrarlaya bilmərəm. Video gedəcək, yəni YouTube-a qoyacam. Oradan bir də izləyərsiniz o hissəsini, yaxşı mı? Hə, başqa çarə yoxdur. Çünki bu qədər tapşırığa, yəni 20 tapşırığa biz gələk 2 saat oturaq burada. İndi B-nin də 50 dərəcə Selsiyusun aşağısında olduğunu biləndə, çünki B böyükdür 50 olmur axı, bu maddə əriyib, əriməsəydi dediyiniz kimi. Əriyib axı. Bu zaman deməli B kiçikdir 50-dən. İndi 50-ni qoyuruq ortaya uşaqlar. 50-nin sağında və solunda 2 ədəd var. Biri A-dır, biri B-dir. Biz bilirik ki, ikinci şərt doğrudursa, deməli A 50-dən böyükdür. Yəni 50-nin önündə A yerləşir. Əgər B də 50-dən kiçikdirsə, bu zaman 50-nin arxasında da nə yerləşir? B yerləşir. O zaman əgər A 50-dən böyük, B 50-dən kiçikdirsə, avtomatik A-nın özü B-dən böyük olur da. Çünki A 50-nin önündədir, B 50-nin arasındadır, arxasındadır. Yəni A 50-nin önündədir deyəndə, misal üçün A 55-dir, belə düşünün. B 50-nin arxasında deyəndə, misal üçün B 45-dir. Yəni bu cür olanda avtomatik A B-dən nə olur? Böyük olur. Bu da olur 1-dən 2. Gözəl, yuxarı doğru gedirik uşaqlar. Yəni bu video çıxanda ona bir fikir verərsiniz, çalışın ki, izləyin, qalmasın. İndi 18-ci sual, məncə bunu siz izah edə bilərsiniz uşaqlar, məni yormayaq. Kim bunu izah edə bilər, əl qaldırsın. 18-in izahını bizə kim verər?
Aha, bir nəfər var. Nəzrin. Buyur, 18 izah ilə Nəzrin. Biz heterogenin ayrılma sularını görmürük de, yani durultma, süzme, magnetle təsir etme, flotasiya ve mən sublimasiya idi. Doğru. Burada da mən biz görmürük ki, mən distilə, yani düz gəlib de süzmə. Y-kırkını y-kısı. Cavşı D var. Şu, mən salam, bu qədər sadə. Təşəkkür edirik. Çox sağ ol. Məncə aydın izah elədi. Yəni nəzəri bir sual idi və qəşəng izah elədi. Gözəl. 17-yə gəldik. 17-də məncə hə. Bir sual verirəm. Buyur ver. Mən heterogenə sadəcə heterogen qarşılığı sadəcə süzmə yolu aid deyil. Bir dəqiqə, o başa düşdüm, başa düşdüm. Bir dəqiqə, sən bir də izah elə. Bir dəqiqə, Nəzrinə bir də söz verək də. Niyə boğursuz? Bir dəqiqə, uşağı niyə boğursuz ki? Bir dəqiqə, sakit. Uşağı niyə boğursuz? Nəzrin, buyur. Bir də götür mikrofonu. Aha. Durultma, süzmə, magnet təsir etmə, aha, flotasiya, sublimasiya aid idi. Sublimasiya yox, sublimasiya yox. Sublimasiyanı çıx. Sublimasiya. Aha. Sublimasiyanı çıx. O heterogenin deyil. Niyə məlim? Hə, necə niyə? Aha. Bildim. Aha, indi sublima başa düşdüm. İndi bir şey deyirəm mənə. Sublimasiya nə zaman heterogenin, nə zaman homogenin üsulu sayılır? Onu bilmirəm. Ay sol. Bak misal üçün yod... Sublimasiya qarşı, qarşı ayrılma üsulu deyil ki. Aa, ay sol. Sublimasiya kim dedi o sözü? O cümləni kim dedi? Ben müəllim. Aferin. Gözəl. Sublimasiya... Uşaqlar... Ay sol. Aqregat çevrilməsinin adıdır. Gözəl, aferin. Və deməli, aqregat çevrilməsinin adı o zaman qarışığın ayrılma üsulu sayıla bilər ki, siz onu ora tətbiq eləyə bilərsiniz və bu fərqdən istifadə edib nəsə iş görəsiniz. Ona görə onu biz qarışıq ayrılma üsulu kimi çox zaman ikinci dərzdə veririk. Yəni, adları sıralayanda sublimasiyanı ayrılma üsulu kimi yox, daha çox, belə deyək, daha hal dəyişməsinin adı kimi götürürük. İndi, Nəzrin, fikrini topla, sualı bir də izah elə. Heterogenlərdə durultma, süzmə, magnetlə təsir etmə və flotasiyan üsullarını bilirik. Hı-hı. İkinci dərəcə, ikinci halda isə sublimasiya var. Və mən biz burada qrafikimizdə bundan düzgün gələn yalnız süzmə olduğuna görə yalnız X-dir. Və buna görə cavab A variantı. Doğru. Yəni, tistilə ilə kristallaşdırma heterogenin yox, homogen ayrılma üsullardır. Cavabımız da A variantı. Bayaq nə demişdin ki, millət qatışdı bir-birinə? Bayaq dedim. Hə, başa düşdüm, başa düşdüm. Deyirəm axı niyə? Bayaq uşaqlar onu görə də cavabdan əmin olmayan deməsin, yəni izah verməsin daha, çünki bu belə xaos olmasın. Yaxşı, 17 izah eləmək istəyən varmı? Bay əminliklə bilən əlini qaldırsın, çünki xaos yar. Əl. Əl uşaqlar əl görmək istəyirəm. Aha, Ayan, buyur, Səfərova. Mənim burada deyir ki, elektrik keçirmə qabiliyyəti bu ancaq metallara aiddir, yəni qeyri metalla yaxşı keçirə bilmir. Kövrəklik isə qeyri metallara aiddir, parlaqlıq da metallara. Ona görə də cavab 1-dir. 1-3-2. O da eləyir B variantı. 1-3-ü ora verdin, 2-ni bura verdin. Fəsə, mən razılaşdım. Bəli, elektrik keçiriciliyi və parlaqlıq metallarındır, kövrəklik isə qeyri metallarındır. Super. Gəldik 16-cı suala. Könüllümüz var mı? 16-cı sualla bağlı əllər görüm. Bal Əhmədin əli havadadır. Bal Əhməd, buyurursan mı? Bal Əhməd. Yaxşı, Bal Əhməd yoxdur. Kim başqa? Orada Ramal var, Məmmədov. Məlim, Məlim. Hə. Məlim, Məlim, Məlim. Tamam, buyur, buyur. Səni eşdirik. Eşdirik 16 üçün. Məlim, buyur. Məlim. Hı-hı. Bal Əhməd deyir. Məlim, deyil ki, siz kimi kimi? Eşitmirik səni, Bal Əhməd. Set getdi. Tamam, Bal Əhməd. Bal Əhməd, eşitmirik səni. Mənim səsim gəlir. İndi gəlir, hə, buyur. Aha. Buyur. Yaxdır. Yaxşı, Bal Əhməddən səs gəlmədi. Gəlin biz Ramala keçək. Ramal, buyur, tez izah elə. Bal Əhməd.
Bala Əhməd, sən gözlə, səndə set çox qırılır, vaxtımız gedir. Ramal əlini yendirdi, Həsənə keçdik. Həsən buyur. Yo, bəli. Hə, yaxşı, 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 yaxşı. De, de Ramal. Bəli, burada klorun sildəşdirilməsi müəllim, bu kimyəvi xassəyə aiddir. Hı-hı. Müəllim, bu olur kimyəvi xassəyə aid bir. Sonra amonyak kəskin iyili qazdır müəllim. Bunda iyi fiziki xassəyə aid olduğu üçün iki fiziki xassəyə aiddir. Gözəl. Hidrogen metallar ilə bütməyə düşürür. Bu kimyəvi xassəyə aiddir. Bunun üçün müəllim burada cavab D bəndidir. İdə bəndində yəni ikini verdin fizikiyə və birlə üçü də verdin kimyəviyə. Gözəl, super izah. Təşəkkürlər. Afərin. Fəallarımız var. 15-ci sual üçün könüllüləri gözləyirəm. Ayanın əli hələ də havadadır. Ayan, buyur. Mənim 15-ci sual. Deyək ki, mənim burada fiziki və kimyəvi xassələrə müəyyən edin. Biz demişdik ki, yəni fiziki xassələrə ərimə temperaturu aiddir. Mən burada ərimə temperaturu bir də ki, aqreqat halı, yəni fiziki xassələrə aiddir. Amma metallıq xassəsi isə onun kimyəvi xassəsidir. Ona görə də 15C-dir. Super. Məncə hamıya aydındır və Ayan çox təmiz və səlis izah verdi. Sağ olun, müəllim. Metallıq xassəsi. Bir dəqiqə. Kimsə sizə sual verir. Birinci sualı eşitdim. Metallıq xassəsi nədir sualını eşitdim. İcazənizlə ona cavab verim. Bildim. Onu eşitdim. Gəlin ona cavab verək. Uşaqlar, ümumiyyətlə, bizdə kimyada, necə ki, dünyada yaxşılar, pislər var, ağlar, qaralar var, yuxarı, aşağı var, sağ, sol var. Yəni, bir-birinə qarşı olan iki tərəf varsa, bizdə kimyada da bütün elementləri iki xassəsinə görə bölürük. Yəni, metallığına görə, bir də qeyri-metallığına görə. Necə fərqlənirlər uşaqlar? Elektron verənlər, yəni ki, elektronunu asanlıqla qonşuları ilə paylaşanlara biz metal deyirik. Elektronunu verməyənlərə, tam tərsinə, başqalarının elektronuna göz dikənlərə, yəni işğalçılara isə biz deyirik qeyri-metal. Yəni, əgər bir maddə qeyri-metalsa, deməli işğalçıdır. Başqasının elektronunu ələ keçirmək üçün əlindən gələni eləyir. Amma bir maddə metaldırsa, deməli bu cömərd insandır və qarşı tərəfə elektron verməkdən neyin əmir? Geri durmur. Təbii ki, məsələ bu qədər sadə deyil. Qeyri-metallar daha güclü olduğu üçün tutub metalların elektronlarını alırlar. Yəni, tam məsələ əslində budur. Amma biz bunu təbii ki, o cür qeyd eləmirik. Yəni, metallıq, qeyri-metallıq budur. Başa düşdük mü? Mənim bir sualım da var. Buyur, eşdirəm. Mənim videonuzda qeyd eləmişdiniz ki, əgər bir şeyi insan özü dəyişdirə bilirsə, bu xassə sayılmır. Doğru. Axı, aqreqat halını biz özümüz isilib, soyudub, dəyişdirir. Super, super, super. İndi orada da bir şey var. Bu suala afərin. Həqiqətən bunu fikir vermişsənsə, çox diqqətlisən. İndi fikir ver. Bax, biz hər hansı bir maddənin aqreqat halından danışanda, mən keçən dəfə dönə-dönə bunu dedim. İki amili qeyd edirik. Temperaturu və təzyiqi. Əgər biz həmin temperatur və həmin təzyiqdə maddənin aqreqat halından danışırıqsa, artıq bu onun xassəsidir. Başa düşürük mü? Misal üçün, hər kəs əsəbləşəndə qışqırır, düzmü? Elə adam yoxdur ki, sən onu cin atına mindir, amma o qışqırmasın. Amma bir nəfəri sən dəli elə, yəni başını havalandır, sonra denən ki, bu adam dəlidir, qışqırır. Bu düzgün yanaşma deyil axı, çünki sən istənilən bir adamı o həddə çatdırsan, bu adamın xarakteri artıq dəyişər də. Nə qədər sakit adam olur olsun, onu boğazı yığandı, o artıq xarakterini dəyişir. İndi fikir verin, maddələrdə də belədir. Əgər siz maddənin maya halda olduğunu və ya qaz halda olduğunu deyirsinizsə, mütləq orada bunun hansı temperaturda olduğunu göstərməlisiniz. Yəni, hamınız bilirsiniz ki, ən çətin əriyən metalı belə yüksək temperatura qədər qızdıranda onun aqreqat halını dəyişmək olur. Nə oldu ki, onda kainatda sabit heç nə yoxdur ki? Başa düşdük. Yəni, özümüzə bir stabillik qoyuruq ki, misal üçün, otaq temperaturunda, Misal, bu maddə otaq temperaturunda maya idi, bu bunun xassəsidir. Və ya bu qazdır, bu da bunun xassəsidir. Yəni, şəraiti özümüz müəyyənləşdiririk, deyirik ki, bu şərtlər daxilində belə olmalıdır. Bu zaman xassə olur. İndi gəl bir sual verim sənə. Normal atmosfer təzyiqində 20 dərəcə Selsi temperaturda sən suyu maya haldan bərk ala və ya bərk haldan qaz ala keçirə bilərsənmi? Xeyr, təbii ki. Çünki sən mütləq bu şəraitlərdən biri ilə oynamalısan. Ya temperatur dəyişilməlidir, ya təzyiq. Və keçən dəfə biz bunu danışırdıq elə. Başa düşdüm mən. Gözəl.
Buradaki elə əllər qalxıb. Bu əllər yəqin ki sual gözləyirlər. 15-ci sual, 14-cü sual gözləyirlər. Ayan getdi. Mən bu uşağın adını Məlimə deyim. Yox, məlimən deyimləri qəbul eləmirəm. Burada Amazon Amazon İbrahimovic var. O buyursun. Sporçu deməli. Buyur. Kim desə buyur. 14-cü sual. Bəli, 14-cü. Mənəm müəllim Lalə. Lalə deyiş də o profilin adını. Cisim. Maddələr müəyyən edin. 1. Karbon qazı maddədir. 2. Alüminium qarışıq. Bu qaşıq, cisimdir. Qaşıq, bəli, cisim. 3. Çay sodası. Bu da 2 maddədir. Cavab C variantıdır, müəllim. Afərin, möhtəşəmsən. Təşəkkür edirik. 13. Həsən sırada gözləyir bizə. Həsən, buyur. Həsən, eşidirsən mi? Səsi getdi Həsənin. Yoxdur. Yaxşı, Həsənlən keçək. Səsim gəlirmi uşaqlar? Bir dəqiqə, itən connection mənim imiş. Uşaqların deyilmiş. Bir dəqiqə görək. Qalmışıq Aztelekomun insafına. Bəli. Dedi ki, düzdür. Okey. Bəli, uşaqlar bizim burada səsim gəlir mi sizə? Bəli, bəli. Bəli. Yo, yo, mən bilirəm cavabı. Sadəcə şagirdlərimizə aydınlıqsa lazım deyil. Sadəcə bilirsiniz, yəni burada bizim Aztelekomla çox ciddi problemlərimiz var və inşallah ki bu ayın axırı Aztelekomu bay-bay eləyirik. Keçirik antenayla interneti, ondan sonra hər şey super olacaq. Belə. Başqa bir problem məncə görmürəm. Başqa bir şey görmürəm. Bəli, mən sizə də məsləhət görürəm ki Aztelekoma bay-bay deyin. Yəni, misal üçün, mən bay bay deməyə hazırlaşam. Belə, 12-ci sualdayıq uşaqlar. Əllər görürəm burada. Həsəndən sonra Rəmzini gördüm. Rəmzi, buyur. Rəmzi, 12-ci sual. Yoxdur Rəmzidən cavab. Getdi uşaqlar. Ramal var. Orada Ramaldan soruşmuşuq. Yoxsa yox. Ramal, buyur. Eşidirəm. Ramal. Mənim 12-ci sualı. Bəli, 12-ci sualı. Əlini qaldırmışdım ona görə. Yox. Ba, vaxtımız... Mənim 12-ci... Uşaqlar, vaxtımızı almayın. Mənim, yəni... deyirəm mənim. Hə, buyur. Deyir. Mənim 12-də orada mənim 1-ci bəndə mənim SH3 mənim SO mənim H-də mənim bu mənim üzvü maddəyə aiddir. Bəli. Sonra mənim burada ikincisində isə KHSO3 mənim. Bu isə mənim qeyri-üzvü maddələrə aiddir. Üçüncüsündə isə mənim SKH6 mənim. SKH6, aha. Bu üzvü maddələrə aiddir. Dörddə isə mənim SO2 isə mənim qeyri-üzvü maddələrə aiddir mənim. O üçün mənim 12-ci sualda B vənidir. Bəli. Uşaqlar, burada mən bir balaca əlavə izah vermək istəyirəm. Çünki çoxunuzda problemdir ki, bu üzüm maddə ilə qeyri-üzüm maddəni necə ayırırsınız, düzdürmə? Çünki üzüm maddə keçmədiyiniz üçün,
Təbii ki, bunu bəzən problem edirsiniz. Mən sizə bir dənə fayl atacağım. Hətta attım sizin qrupunuza. Və buyurun. O faylda baxıb görə bilərsiniz ki, gəlin onu biz açaq. Burada bizim ekranda. Aha, açdıq. Baxın, bura fikir verin. Üzüm maddələri necə seçək? Yəni ki, bir üzüm maddəni tapmaq üçün ümumi qaydalar var. Düzdür, bu qaydalar həmişə doğru deyil. Yəni, ona görə üzüm maddə seçəndə bir neçəsinə eyni vaxta baxırsınız. Yəni, hamısı uyğun gəlsin, buna baxırsınız. Birincisi, eyni bir atomun iki dəfə yan-yana yazılması. Yəni, buna qeyri-üzvi kimyada çox nadir rast gəlinir. Bu adətən harda olur? Üzvi kimyada. Yəni, misal üçün, COO yazıblarsa və ya OOO yazıblarsa, yəni 3 dənə, 2 dənə eyni atomu dalbadal yazıblarsa, düşünün ki, bu üzüm maddədir. Bu bir. İkincisi, İxtisar olunduğu halda ixtisar olunmamış formullar. Yəni, normalda biz bilirik ki, formunu ixtisar eləmək lazımdır. Misal üçün, C2H6 ya da C2H2 isə ixtisar getməlidir, kiçik ədədlərə düşməlidir. Əgər ixtisar olunmayıbsa, yenə deyirəm, şübhələnmək olar ki, bu nədir? Üzüm maddədir. Amma yenə də burada istisnalar var. Misal üçün, qeyri-üzvdə də ixtisar olunmayan formullar var. Molekulun və ya onun hər hansı bir hissəsinin açıq verilməsi. Baxırsınız ki, molekulun bəzi hissələrini bütöv verirlər, amma bir hissəsini açıq quruluşdan verirlər. Deməli, yenə də şübhələnə bilərik ki, bu nədir? Üzüm maddədir. Bunu da qeyd edirik. Birləşmədəki element atomlarının... Mane olmayaq, bir dəqiqə bitirim. Birləşmədəki element atomları elektromənfiliyin artma sırası ilə düzülməyibsə. Normalda elementlər bu sıraya uyğun düzülür. Yəni silisium, bor, hidrogen, fosfor, karbon, kükürt, yod, azot, xlor, oksigen, flor sırasında uyğun düzülürlər. Yəni biz niyə suyun formulunu həmişə H2O yazırıq? Çünki hidrogen elektromənfiliyi oksigendən daha aşağıdır. Ona görə birinci hidrogeni yazırıq, sonra oksigeni. Ya da sulfat turşusunun formulunu niyə? Bütün kitablarda H2SO4 bilirik. Çünki əvvəl sıraya baxın, əvvəl hidrogen gəlir, sonra kükürt gəlir, sonra oksigen gəlir. Yəni bu qaydalara görə normalda elementlər bu cür düzülməlidir. Amma biz üzüm maddələrdə görə bilirik ki, qəsdən, bilərəkdən elementlərin bəzilərini bu sıranı pozacaq şəkildə yerləşdirirlər. Əgər bunlar varsa, deməli şübhələnmək olar ki, bu maddə nədir? Üzvüdür. Yenə deyirəm, bir əlamətə görə tapmağa çalışmayın. Baxın, görün, bunlardan bir neçəsi orada doğrudursa, deməli o maddə üzüm maddə ola bilər. Yaxşı mı? Buyurun. Səssiz gedib gəlir. Yox, məndə səsim gedib gələ bilməz uşaqlar. Çünki mən artıq şəbəkəmi dəyişmişəm. Məncə o siz tərəfdə olan bir problemdir. Hə, buyurun. Növbəti. Sualımız var mı buna aid? Birinci sual. Yox, yəni buna aid. Yox, buna aid sualımız var mı? Hə. Xeyr, müəllim. Buyur, buyur, eşidirəm. Burada siz dediniz ki, açıq hazırlama, açıq yazılması. O açıq necə yazıla bilər? Bax, orada şəkildə vermişəm də, fikir ver, qrupa baxmadın ki. Orada üçüncüyə bax, açıq yazıblar. Yəni, açıq deyəndə ki, atomların bir-birlərlə birləşməsini də göstəriblər. Yəni, bu atom buna belə birləşdi, bu da buna belə birləşdi. Yəni, onu belə göstəriblər, o mənada. Baş düşdü mənim. Tamam, gözəl. Gözəl, o zaman 12-ni də bitirdiyimizə görə 11-ə gedirik. Əlləri görüm, kimlər var? Gəlin, heç söz vermədiyimiz Kənan Eyvazov. Buyur, Kənan. Onun sualda deməli ərimə temperaturu 5 dərəcə, qaynama temperaturu 120 dərəcə. Mən burada 0 dərəcədə əriyim, müəllim. Bunlar 0 dərəcədə ərimir, müəllim. X 0 dərəcədə ərimir, çünki ərimə temperaturu 5 dərəcədir. Gözəl. Mən 20 dərəcədə maye alımda olur, bəlməm. Çünki 5 dərəcədə əriyirsə, deməli 20 dərəcədə hələ də maye alımda olur. 3-də 50 dərəcədən 100 dərəcədə qızdırıldıqda agregat halını dəyişir. Mən dəyişmir, çünki bu 5 dərəcədən 120 dərəcəyə qədər maye alımda olur. Mən 50 dərəcədən 100 dərəcəyə qədər də hələ maye alımda olacaq. Ona görə də mənim düzgün cavab B variant olur. Möhtəşəmsən. Afərin. Mən şəxsən çox aydın izah gördüm. Kimin sualı varsa bu sualdan bağlı verə bilər. Məncə qəşəng izah elədi. Bəli, gözəl. 10-cu sual üçün əlləri görmək istəyirəm. Kim var burada? Ağca var, Ələkbarova. Buyur. Buyur, buyur. Eşidirəm. Məlim, mən. Yox, Ağca əlini. Məlim, aydan da. Nübar var, Nübar buyur.
Aha. Müəllim, bu sual birincisinin aqreqat halı bəlkə haldadır, digərisi maya haldadır. Birincisi suda həll olma qabiliyyəti var, ikincisinin isə yoxdur. X və Y maddələrini su ilə qarşılığı hansı fiziki üsulla ayırmaq olar? Bu da mən su ilə qarışdırdıqda, bəlkə mənə gəl nümunə göstərsək, şəkər tozunun suyu. Bunda şəkər tozunun suyunu buxarlandırma ilə ayırmaq olar. Suda həll olma qabiliyyəti də var şəkərin. Əgər mayidirsə və suda həll olma qabiliyyəti yoxdursa, onda da bu yağı misal göstərmək olar. Yağ da suda həll olmur. Bu səbəbdə onu ayrıcı qıfla ayırmaq olar. Buna görə də ki, B buxarlandırma, bir də ki, ayrıcı qıf. Super. Ətraflı misallarla gözəl şəkildə izah elədi. Məncə hamıya aydındır. Təşəkkür edirik, Nümar. 9-cu sual, çox kritik suallardan biri. Əlləri görüm yenə də. Kim var burada? Deməli, dəyişir əllər. Uğur əlini qaldırdı. Buyur, Uğur. Mənim, deyir ki, distillə üsulu ilə X və Y maddələrinin ayrıcı qıfla isə X və Z maddələrinin ayrılması verilmişdir. Hansı münasibətlər doğrudur deyiməm. Qaynama temperaturu deyir ki, mənim X böyüdür Y-dən. Bəlməm, çünki burada üsulumuzda verib ki, yəni əgər X balaca olsaydı Y-dən, onda birinci X buxarlaşıb. Gözəl, gözəl, aha. Ona görə də bir doğrudur, doğru götürürük. Amma ki, qaynama temperaturu Y böyüdük istə yazıb, bu səhv götürürük. Sıxlığa gəldi, deyəsən, onu yazıb ki, sıxlıq X böyüdür Z-dən. X əgər Z-dən böyük olsaydı, mənim ondan aşağıda olmalıydı, yəni şəkilə baxanda. Doğru. Ondan aşağıda olmalıydı, ona görə bu da səhvdir. Yəni ki, cavabımız A variant. Super. Möhtəşəm izahdır, təşəkkürlər. Və mən bir şeyə fikir verdim ki, 9-cu sual gələndə əllərin çoxu düşdü aşağı. Çox az adamın əli göydə qalmışdı, təşəkkür edirik. Çox az adamın izah elədiyi sualım. Buyur. Bir sualım var. Buyur, buyur. Siz YouTube-da izahda demişdiniz ki, məsələn, suna, suna yağı, suna yağı mən ayrıca YouTube-da şəklini göstərmişdiniz və ona demişdiniz ki, su altdaydı, yağ yuxardaydı. Siz dediniz ki, suyun sıxlığı az olduğu üçün, çox olduğu üçün, suyun sıxlığı çox olduğu üçün o aşağıdadır. Düz. Yağın sıxlığı az olduğu üçün yuxardadır. Doğru. Mən bir sizin digər gördüyünüz dəqiq hal-hazırda gördüyünüz şəkildə mənim. Aha. Mən orada cibalaşımız dedi ki, bəli. X maddəsinin sıxlığı azdır. X maddəsi sıxlığı azdır. Ancaq mən o yuxarıda verdim. X-in sıxlığı az deyil axı. X-in sıxlığı az deyil axı. Bura bax, üçüncü bəndə oxu. Deyir sıxlıq, X-in sıxlığı böyük Z. Həmin çoxdur deyirsə başlayın. Bəli, aha. Həmin X-in sıxlığı çoxdur deməli. Mən o yuxarıda verdim. Bildim də, o bənd səhvdir də. O bənd səhvdir də, ona görə o bəndi götürmədi. O bənd səhvdir. Yeməli. Yox, indi bir dəqiqə daha. Bax. Daşın sıxlığı suyun sıxlığından çoxdur, düzdür mü? Suya daş atanda nə olur? Batır. Batır, vəsio. Deməli, sıxlığı çox olan batır uşaqlar. Əgər X-in sıxlığı çox olsaydı, o batardı, altda olardı. Deməli, o səhv variantdır da, onu götürmədi. Onu gördü, yalnız biri götürdü. Başa düşdüm. Gözəl. Belə müzakirələrə varam, daha halaldı sənə. Xoşuma gəldi. Getdik. 8-ci sual üçün əlləri görmək istəyirəm. Yenə aktiv olaq, əlləri qaldıraq. Yeni-yeni əllər. Kim var burada? Həsəndir, Amaldı. Yenə eyni uşaqlar deyə uşaqlar. Lalə desin bu dəfə də yenə. Lalə buyur. 8. Eyni şəraitdə bərk halda olan sağ X, Y və Z maddələrinin kütlələrinin həcm qrafiki verilmişdir. X, Y və Z üçün hansı ifadə doğrudur? Burada müəllim, 1. Sıxlığı ən çox olan X-dir, bu doğrudur. 2. Bərabər həcmlərdə götürüldükdə kütləsi ən böyük olan Z-dir, bu səhvdir, bunu çıxdı. 3. Hər üçünün də kütləsi artdıqda sıxlığı artır, bu da səhvdir, ona görə də yalnız bir uyğundur və A variantı. Çox sürətli getdi Lalə. Kimin sualı var uşaqlar? Məncə Lalə belə sürətli getdi. Sualınız varmı buna? Hayır, mən başa düşmədim. Aha, kim izah edir? Bir də izah edək. Əlləri qaldırın görək, bir də bunu kim izah edir? Baləhməd buyur. Mən başa düşmədim.
Balamet, Balamet buyur. Bu defa yavaş yavaş git. Balamet, burada değilsen mi? Alo. Buyur. Aha. Buradayım Melih. Ben buyur. Melih, istersen yeniden izah edeyim. Yok, bir tane Balamet'ten sor. Melih, burada diyor ki en şerefte... Mən deyir ki, eyni şərhətdə Bərkalda olan saat X, Y və Z maddələrinin kütlə həcm qrafiki verilmişdir. X, Y və Z üçün hansı ifadə doğrudur? Z sıxlığı ən çox olan X-dir. Səsin gəlməli. Gəlir, gəlir, narahat olma. Mən həmən biz də cədvələ baxsaq məliyim. Bəlməm, biz də cədvələ baxırıq, görürük ki, mənim burada sıxlığı ən çox olan kütləsi x-dir. Ona görə birinci ifadəmiz doğrudur. Sonra ikinci ifadə deyir ki, bərabər həcmlərdir götürüldükdə kütləsi ən böyük olan z-dir. Biz baxdıq ki, kütləsi də ən böyük olan, həcmi də ən böyük olan x-dir. Ona görə də bu variant ikinci ifadə yanlışdır. İkinci ifadə də düzgün deyil. Doğru. Bir hər üçünün də kütləsi artıq bir sıxlığı artır. Xeyr, mən hər üçün kütləsi artırdı, sıxlığı artmır. Hər üçün də sıxlığı artmır. Hansı böyüksə, onun sıxlığı da daha böyük olacaq. Ona görə üçüncü ifadədə yanlışdır. Yalnız bir, yəni A variantı düzgün variantdır. İndi mən burada bir əlavə eləmək istəyirəm. Çox qəşəng izah edirsiniz, amma təşəkkürlər. Təşəkkür, sağ olun. Amma burada bir şeyi unuduruq və hamınız da onun üstündən keçsiniz, ona görə sual çətinləşir. Birincisi... Uşaqlar, olar mən özüm bir dənə üstündən keçeyim, bəzi şeylər, nə hamısını yox. Bir şeyə fikir verək. Birincisi, sıxlıq, əgər xassədirsə uşaqlar, xassə dəyişilməzdir da, bunu biz başdan dedik. Düzmü? Yəni, bir şey əgər xassədirsə, onu istifadəçi, müşahidəçi dəyişə bilmir. O zaman nə inirsiniz? Sıxlığın dəyişilməsi ilə bağlı olan bütün bəndləri çıxırsınız. Əgər sıxlıq xassədirsə, o dəyişə bilməz. Orada üçüncü də deyir ki, hər üçünün kütləsi artıqca sıxlığı artır, səhvdir. Əgər sıxlıq xassədirsə, o heç vaxt artıb azala bilməz. Dəyişə bilməz. Bu qaldı orada. İndi burada bir də bir var. Sıxlığı ən böyük olan x-dir, niyə? Çünki siz orada həcmlə kütləyə baxanda görürsünüz ki, bax, təsəvvür edin ki, mən burada bir stəkanım var. Mən bu stəkanımın içərisində su ilə dolduranda bu müəyyən bir kütlə ilə gəlir. Bunu daha ağır bir maddə ilə, misal üçün civə ilə dolduranda daha ağır olur. Həcmi eynidir da, düzdür mü? Həcm dəyişməyib ki, dəyişməyib. Amma içindəki maddənin sıxlığın dəyişən kimi, yəni daha ağır bir, daha sıxlığı daha böyük olan bir maddə qoyan kimi, eyni kütlə, eyni həcmdə kütlə artmağa başlayır. Və deməli, biz qrafika baxanda görürük ki, X üçün həcm kiçikdir, kütlə böyükdür. Deməli, daha balaca həcmə daha çox kütlə düşür. Deməli, sıxlığı nədir bunun? Digərlərindən daha çoxdur. Amma Z-ə fikir verin. Z pambıq kimi bir şeydir. Baxın, həcm böyükdür, amma kütləsi balacadır. Yəni, X-ə baxanda daşı ya da salın, həcmi kiçik, kütləsi böyük. Z-ə baxanda pambığı düşünün. Həcmi böyük, kütləsi kiçik. Məncə artıq hər şey aydındır. Gözəl, o zaman videoya bir də baxıb... Buyur, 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 eşdirəm. Maddənin mənim sıxlığı da çox olur. Əgər həcmi sabitdirsə, hə. Əgər həcmi müqayisə edə bilirsənsə, bəli. Tamam. Ya da, misal üçün, onu o cür deyə bilməzsən ki, misal, balaca bir daş götürərsən, bir müşəhidə pambıq götürərsən, deyərsən, nə oldu, pambıq ağır gəldi ki. Amma həcm məsələsi var, həcmlər yəni necə ola, eyni ola. Gözəl. Və 7-ci sual üçün... Əllər havadadır. 7-ci sual üçün baxaq görək sözü kimə verək. Əliyə verdik sözü. Sözü Əliyə verdik. Mən deyim olmasın. Əli buyur. Adı Gözəlov. Əli eşdirik sizi. Yox, niyə? Bir dəqiqə. Mən eşdirməsəm. Deyirəm, Əli. Deyə, Əli. Sual 7. Maddə 200, ərəmə temperatör 11, ayrımə temperatör 90. X maddəsinin temperatörü 40 dərəcə Celsiusdan 100 dərəcə Celsiusa qədər artırılır. Hansı ifadə doğrudur? Ərəmə temperatör 15 dərəcədirsə, 40 dərəcədə artıq maya halındadır. Yəni, maya halında olub artıq. Doğru. Bir də deyir ki, bərk halda maya halına keçmişdir. 40 və 100 arasında
bərk haldan maye halını keçmiyib. Keçmiyib. Artıq maye halındadır. İki, maye haldan qaz hala keçmişdim. Doğrudur. Çünki qaynana temperaturunda qaz halını keçib artıq. Yəni, yüzdən də keçdi deməli keçib. Yəni, mayedən qaza keçib. Doğru. İki, doğrudur. Moleküllar arası məsafə artır. Bu da doğrudur. Çünki maye halından da qaz halında, dediyimiz kimi qaz halında daha çoxdur moleküllar arası məsafə. Buna görə də 2-3 E variantı. Möhtəşəmsən. Uşaqlar, gözəl izah elədi məncə. Əli doğrudan da sual izah eləyə bilir. Aferin Əli, təşəkkürlər. Əlini alqışlaya bilərsiniz, orada smiliklər var. İstifadə eləyə bilərsiniz. Təşəkkürlər. Belə, bana kimsə bəyənmədi. Kimsə bəyənmədi, nəysə. Altıncı sualla bağlı əlləri görüm, havadadılar məllər. Baxırıq. Uğur var, uğuru eşidək. Altıncı sualla. Buyur. Tamam. Heh, madde 20 dərəcədən 60 dərəcədə, bir iki aqregat halı, qısım maddəsi 20 dərəcədə bərk halda, 60 dərəcədə də yenə də bərk haldadır, yəni ki, aqregat halı dəyişmir. Y maddəsi 20 dərəcədə maye haldadır, 60 dərəcədə maye haldadır, yenə də dəyişmir. Z isə 20 dərəcədə bərk, 60 dərəcədə isə maye deyən dəyişdi. Ərimə temperaturu, yəni 20-60-ın arasında. X, Y və Z maddələrinin ərimə temperaturlarının artma ardıcılığını göstərir. Deməli ki, bizdə burada bərkdən bərk olub da, yəni ki, aqregat halı dəyişməyib deyə bunun yəni, qaynama ərimə temperaturu 60-dan da yuxarıdadır. Ən yuxarıda odur bəli. Ən çoxu bir dəqiqə budur. Doğru. Mayadan hələ maya olub, yenə də maya qalıb. Bu ən azdır, elə mi? Bu ən az olacaq, yəni məntiqən baxıb. Amma bərkdən maya keçibsə, bu da ortada qalacaq. Etmək ki, ərimə temperaturu 20-60 arasında bir şeydən da gördüm, bu da ortancıl sayırıq. Super. Biz də indi ardıcılığımız da Y, Z və X olacaq. C bəndim. Supersən, qəşəng izah elədin. Və sualı çox gözəl qurtardı uşaqlar. Alqışlaya bilərsiniz. Əgər sualınız varsa bundan bağlı deyin. Biraz da üstünə gedək. Mən cavama qəşəng izah elədim. Bu play game kimdirsə bizim heç bir işimizi bəyənmir. Biz də onu bəyənməyəcəyik. İndi qoy sualı cavab versin. Nəysə, getdik. Beşinci sual. Buyurun. Kimlər var? Əllər havada. Baxın. Yox, yox. Əllər görürüm. Sakit. Əllər görürüm. Tunar var burada. Şıxseyidov Tunar. Buyur Şıxseyidov. Eşidək səni. Aha. Yaxşı, mən oxuyuram. Buyur. Hansı maddə 20 dərəcədə maye halındadır? Mən burada verilib ki, X maddə deməm, ərimə temperaturu -10-dur, Y-də 30-dur, Z-də isə 15-dir. Qaynama temperaturları 95, 240 bölü 100-dür. Burada isə hansı maddə 20 dərəcədə artıq maye halındadır? Burada mən bir olacaq X maddəsi. Bir də ki, Z maddəsi. Çünki bunlar 20 maddə, 20 Selsiyədən aşağı Selsiyədir. Cavabımız olsa XZ D variantı. Doğru. Yəni temperatur 20 dərəcə olanda X də artıq ərimiş olur, Z də artıq ərimiş olur. Və deməli cavabımız X-dən Z olmalıdır. Təşəkkür edirik. Gözəl. Sualımız yoxdursa qəşəng. Hala smiliklərlə də fəallığınızı göstərirsiniz. Son olaraq buradayıq. Dördü şifa idi. Görək əlləri baxaq, görək kimlər var burada. Yox, əllə uşaqlar. Demək, Həsən desin. Həsən Lətifov. Buyur, Həsən. Mən burada 4-cü sualda yalnız bəsit maddələr olan sıranı göstərim deyir. Mən yod bəsit maddələrə aiddir. Pirit aiddir, bir də pirit aiddir, bir də küfür aiddir. Pirit bir sakit. Abala, nə olsun indi? Nə olsun da indi bir dəqiqə də fikirləşək. Birinci, kim mənə deyir, bəsit maddə nədir? Vəli, mən deyim. De, görüm. Mən deyə bilərəm. De. Maddələr saf və qarışıqlar olaraq iki qrupa bölünür. Saf maddələr bəsit və mürəkkəb olaraq yenə iki qrupa ayrılır. Bəsitlər də ki, metallar və qeyri-metallar aiddir və bu səbəbdən də 4-cü sualın cavabı C variantıdır. Azon, qrafit və yod. Lalə, sən dediklərini Google-da da yazıblar. Mənə insan variantındakı cavab lazımdır. Yəni, robotik cavab lazım deyil.
Nədir bəst maddə? Kim deyir? Daha aydın. Mən deyim. De görüm. Mən deyim. Bəstis maddələr mənim. Kimyəvi elementləri sərbəst halda yoxlamaqdır. Aha. Olmadı. Kimyəvi elementləri. Yaxşı, yaxşı. Hamı sussun. Hamı sussun. Tamam, tamam. Hamı susur. Hamı sussun uşaqlar. O nədir? Hamı kitab cümlələri ilə danışır burada. Deməli. Sustu. Tamam, hamı sustu. Uşaqlar, hamı sustu. Uşaqlar, hamı sustu, tamam mı? Bəsit mürəkkəb maddə. Sakit. Yazaq ki, misal üçün compounds. Compounds, chemistry. Deməli, compoundlar biz bir-iki birləşmələrdir. Əgər biz bura compound yazsaq, bütün şəkillərin ortaq cəhəti odur ki, hamısında bir neçə element atomu bir yerdədirlər. Misal üçün, bu formuların içində müxtəlif rəngdə kürələr, müxtəlif atomları bir yerdə görə bilirsiniz. Deməli, birləşmə oldu ki, içində bir neçə element atomu olsun. Yəni, su özü mürəkkəb maddədir. Niyə? Çünki içində 2 hidrogen, 1 oksigen var. Bu belə. Amma əgər biz bura gəlsək, biz deyək, burada bir dənə bu şəkil bağlayaq. Misal üçün, biz bura gəlsək, görərik ki, bunlar nədirlər artıq? Bəsit maddələrdir. Bəsit maddələrin ortaq cəhəti oldu ki, bunların hissəciklərinin sayı daha doğrusu hissəcikləri, bu nə şey böyüdüblər, bu əvvəl belə şey döyüldü. Mən o vaxt slide yığanda bunu tapa bilməmişdim. Hə, bunu atıram sizin qrupunuza. Bunlar uşaqlar bəsit maddələrdir. Ortaq cəhətlər nədir? Hamısının molekulundakı atomlar nələrdir? Eynidirlər. Fikir verin, yalnız hidrogen, hidrogen, yalnız azot, azot, yalnız oksigen, oksigen, yalnız flor, flor və s. Yenə deyirik, molekuluna yalnız bir növ atom daxil olanlar olur bəsit. Molekuluna bir neçə növ atom daxil olanlar olur mürəkkəb. Yəni, maddənin içində bir neçə atom varsa artıq mürəkkəbdir. İndi sizin sualınıza qayıdıram. Hardan bilməliydiniz ki, bunlar nədir? Birincisi, siz qoqlamalıydınız. Bütün bunların... Bir dəqiqə, sakit. Sakit, sakit. Bütün bunların hamısını bir dəqiqədə gözlə, səbirli ol. Bütün bunların hamısını Google-a verib formullarını görməliydiniz. Məsəl üçün, yod nədir, pirit nədir, kükürt nədir, azon nədir, grafit nədir, maddələri tanımalıydınız. Bu bir. Tanıya-tanıya baxacaqdınız ki, formulları görəndə görəcəkdiniz ki, bəzi formullarda eyni atomlar var, bəzi formullarda müxtəlif atomlar var. Və deməli, biz burada axtarmalıydıq eyni atomlar olanı. Və eyni atomlar olan da azondur, yalnız oksigendən ibarətdir, O3. Grafitdir, yalnız karbondan ibarətdir. Grafit və yod müəllim. Bildim də, sən müəllimsən, gözəl insan, bir imkan ver, bitirək də. Biləm, səbirsizlənirsən, amma bitirək də izahımızı. Yodda da ki, hamısı nədən ibarətdir? Yoddan. Və bu da dördüncü sualın izahı və cavabı. Uşaqlar, sualı mənə verdisə, bir zəhmət susun da, yəni sual gəlib mənə çıxıbsa, deməli problemlidir. Onun görə də sakitcə qulaq asaq. 3 üçün əlləri görmək istəyirəm. Mən. Görəm əlləri. Kimə verək? Tunara verək sözü, Şıxseydov. Tunar, buyur. Mən bizə deyir ki, saf maddə qarışıqları mənim nədir? Mən saf maddə qarışıqları deyəndə mən burada saf maddələri mən birinci qeyd mən biraz araşdırma etmişəm. Saf maddələr müəllim təbii qazla benzola saf maddə yazmışam. Qarışıqı da ki benzolla saxaroza. Orada mənim cavab olur ki D variantı. Uşaqlar, gəlin bir şey deyim sizə. Burada sizə bir qızıl qayda öyrədim və bunu həmişə işlədin. Sual səhv izah olundu. İndi mən izahımı verim. Bir şey yada saxlayın. Qarışıq üçün biz heç vaxt formul... Bir dəqiqə. Qarışıq üçün biz heç vaxt formul yaza bilmərik. Yəni, bir maddənin qarışıq olub olmadığını bilmək istəyirsinizsə, yəni bunu kiməsə ispat eləmək istəyirsinizsə, Google-a bunun formulunu yazın. Əgər Google sizə bunun formulunu versə, deməli o saf maddədir. Yəni, onun bir formulu var. Əgər Google sizə bunun formulunu verməsə, deməli, bu qarışıqdır. Gəlin, yoxlayaq. Misal üçün, biz deyirik ki, benzinlə təbii qaz nədir? Qarışıqdır. Gəlin, baxaq. Bax, Google burada, biz burada. Girdik Google-a. Dedik ki, ay Google. Google.com. Dedi, can Google. Google açıldı. Deyirsən ki, ay Google. Deyirsən ki, chemical formul, deməli, formule of, misal üçün, nə var idi orada? Gaz, natural gas. Misal üçün, natural gas.
dedik. Burada bana deyir ki, deyir ki, this chemical formula CH4 making its simplest form of the hydrocarbon molecules. Ama bu bana demir ki bunun formülü oldu. Görsellere geçirəm. Biraz mürekkep oldu da mesela. Baxıram, görürüm ki burada vəziyyət gərgin duşaqlar. Bir formul demir mənə. Fikir verin. Bak, qatıb qatışdırır aləm bir-birinə. Gah metan deyir, gah obisi deyir, gah bubisi deyir. Deməli, təbii qaz nədir? Qarışıqdır. İndi misal üçün hava yazaq. Baxın bura. Air. Air. Hava. O, yenə aləm. İmtihanda bu air baxmağa cəzli yoxdur axı. Ay bala, uşaqlar, siz öyrənirsiniz də uşaqlar. Mən sizə öyrənmə yollarını öyrədirəm. İmtihanı gedəndə onsuz da hamısını əzbərləyib gedirsiniz. Bunu siz də bilirsiniz, mən də bilirəm. Amma sadəcə araşdırma yolunu göstərirəm ki, belə araşdırmaq lazımdır. Baxın, formul çıxmadı. Amma misal üçün biz burada nə idi o, benzol yazsaq, misal üçün ingiliscə benzen gedir. Benzol yazan kimi, yazsalamı, konkret, bir dənə formul. Baxın, bütün şəkillərdə nə görünür? Bir formul. Deməli, bir maddəni Google'a verəndə sizə formul verirsə, o saf maddədir. Əgər Google sizə formul tapa bilmirsə, deməli, bu nədir? Qarışıqdır. Google burada iki cür yanaşacaq sizə. Birincisi, ya cədvəllər çıxardacaq ki, tərkibində bu qədər bu var, bu qədər bu var. Bu cür deyəcək. Ya da bir neçə formul çıxardacaq ki, içində bu da ola bilər, bu da ola bilər. Bütün bu hallarda bunlar nədir? Qarışıqdır. Deməli, formula olanlar burada saxaroza ilə benzoldu ki, biz bunlara deyirik saf maddə. Formula olmayanlar isə benzinlə təbii qazdır ki, biz də bunlara deyirik nə? Qarışıq. Məncə aydındır. Super. Bəli, Google-dan istifadə edin. Google-da məlumat var, amma onu analiz eləmək istəyirsinizdir. İkiyə gəldik, əlləri görmüşəm. İkidir mənim emulsiyalı var, mənim. Biz onu keçməmiş ki, axı. Ay, bala. Məlumə internetdən araşdırmışam. Bax, bax, bir də uşaqlar, uşaqlar, bir dəqiqə, bir dəqiqə. Bir də o kimsə yersiz danışsa, xəbərdarlıq eləmədən, buradan sağ düyməni vuracam üstündə, deyəcəm ki, remove from meeting. Nə olacaq? Gedəcək gəzməyə. Əl qaldırmamış danışmayın. Xaos olmasın. Mən söz verim sonra. İkinci sual üçün söz verirəm Məryəmə. Məryəm, buyur. Səfərova. Emulsiyanı müəyyən edin deyir. Emulsiya isə bir-birində həll olunmayan maddələrə deyilir. Bir dəqiqə, bir dəqiqə. Burada... Gözlə, gözlə, gözlə. Həll olunmayan mayələr yoxsa bərkinə mayə? Necə? Həll olunmayan... Yox. Deyil? Mayələrdir. Məsələn, yağla su... Doğru, yağla su bir emulsiyadır. Bir-birində həll olmayan iki mayə. Bəli, sonra? Bəli. Burada mayə yalnız su verilir. Bunlar bir-birində həll olunmur. Ona görə də emulsiyadır. Tabaşir tozuna su, bunlar həll olunur. Betil spirtlə də su həll olunur deyə həll olunur. Deməli, 2 və 3 daxil deyil, yalnızca bura 1 daxildir. Ona görə də cavab A variantıdır. Mən burada düzəliş edeyim sənin dediyinə. Deməli, biri düz tapdım. Mayə yağla su bir-birində həll olmayan iki mayə olduğu üçün... Bu emulsiyadır. Amma təbaşir tozu ilə suyun emulsiya olmamaq səbəbi bir-birində həll olmamaları deyil. Təbaşir tozunun bərk olmağıdır. Çünki emulsiyanın tərifinə görə... Aqregat halları fərqlidir. Sakit da, Nübar. Niyə çıxaraq indi sənin görüşdən? Emulsiyanın tərifinə görə uşaqlar, bunlardan ikisi də maya olmalıdır. Amma bir-birlərində həll olmamalıdırlar. Yəni, onu görə də biz belə eləyirik. Və etil spirti ilə su da bir-birində həll olduğu üçün emulsiya sayıla bilməz. Deməli, emulsiyanın tərifi nə imiş? Bir-birində həll olmayan iki mayaya emulsiya deyirmişik. Sonuncu sual, birinci sual da əlləri görüm yenə. Emil Abasov. Mən deyirəm. Emil Abasov buradadır. Buyur, Emil. Mən deyim də. Deyir ki, qaz halında olan X və Y maddələrinin kütlələrinin həcmlərindən asılı qrafiki vermişdir. Hansı ifadə doğrudur? Mən biz burada baxanda görürük ki, mən X-in sıxlığı mənim Y-dən çoxdur. Mən ona görə birinci düzdür. Mən Y-in sıxlığı X-dən çoxdur, mən bu yanlışdır. O görə bunu götürməyəcəyik. Bir də mənim 3-dür burada cavab. X-in molyar kütləsi Y-dən çoxdur. Mən əgər sıxlığı çoxsa, mən molyar kütləsi də çox olacaq. Mən A variantı. Süper. Mənim molyar... Molyar kütlə nədir? Sualı gəldi, düzdürmü? Molyar kütlə, molyar kütlə sadəcə maddənin kütləsi kimi başa düşün, amma detallarına hələ girməyin. Çünki bu dəqiqə onu desəm, gələk 1-2 saatlik təzə dərs keçəm. Ona görə hələlik saxlayın onu. Vaxtı çatanda təbii ki, biz o mövzuya vaxt ayıracaq. Supersiz uşaqlar, evə test 2-dir. Bir dən yazıram, amma bir dən oyunumuz var, çıxmayın. Deməli, bir dən bura yazaq, evə test 2. Kimyadan sual cavab qrupu.
Yazıq F tapşırığı test 2. F tapşırığı. Peki 2 test verim uşaqlar, olar mı? F tapşırığı, deməli test. Test 2 və test. Aha, kimsə ağladı orada. Narahat olmayın, bir həftə vaxtınız var. Test 2 və test 3. Söv, getdi ev tapşırığı. İndi bir dənə qəşəng oyunu hazırlamışam sizə. Hamınız əllərinizi aşağı salın, zəhmət olmasa. Əlləri yendiririk. Bir də oyun oynayaq, çıxaq da oyunsuz qalmayaq. Oyun oynamayanda dərs getmirik, maraqlı olmur. Deməli uşaqlar. Soruş, soruş. Siz testləri haraqdır? Testləri atmadım. Test haqqında məlumatı attım, amma testi atmadım. Testi atmışam axı o gün. Var, var o PDF-də. Uşaqlar, mən burada bir çarx düzəltmişəm. Normalde siz buna stres çarxı deyirsiniz, amma mən buna stres yaradan çarx deyirəm. Çünki bu stres çarxı, stres yaradan çarx fırlanır və sizə bir sual atır. İndi bir nəfər könüllü olaraq çıxır qabağa, misal üçün mən əlini görürəm burada, Ağasıyev. Bu stres çarxını fırladırıq, əliyə bir sual düşür. Uşaqlar, siz salın əllərinizi aşağı, gözləyin elə. Əli o suala cavab verə bildi, aferin. Bilmədi, bax, daha indi əli görünə olacaq. Getdik, stres çarxımızı fırladırıq, əli qaçdı. Tamam, əli getdi. Aha, risk eləmir, heç kim risk eləmir. Kim var burada, baxaq görək. Natik Məstanov. Risk eləyirsən mi, Natik? Tamam, getdik, Natiklə. Natik eşitirsən, o da getdi. Heç kim risk eləmək istəmir. Lalə, Lalə, sənlə oynayaq mı bu oyunu? Lalə başlayaq. Bəli, bəli. Getdik. Çarxımızı Lalə üçün fırladırıq. Görək Lalənin qismətinə hansı sual çıxır. Bu arada bir çıxan sual, bir də çıxmır daha. Lalə buyur, cavab ver. Fiziki xassə nədir? Xassə deməli iki qrupa bölünür. Fiziki xassə və kimyəvi xassə. Siz videoda da belə başa salmışsınız ki, biz bunu insanın xüsusiyyətlərinə də aid edə bilərik. Fiziki xassə insana nəzər saldıqda onda aşkarladığımız tək şey, məsələn, insanın görünüşü, maddələrdə də belədir. Məsələn, maddənin fiziki xassəsi dedikdə nəzərdə tutulan şey, maddənin rəngi, onun görünüşü, həcmi və s. Gözəl, forması, düz, düz, qısa keçək, düz deyirsən. Möhtəşəm, düz deyir. Afərin, remove, o sual getdi. İkinci, Nübar, çarxı sənin üçün fırladaq mı? Fırladaq mı? Getdik, görək Nübara nə sual gəlir. Buyur Nübar, cavab ver. Maddələr iki hissəyə bölünür. Saf maddələr və qarışıq maddələr. Qarışıq maddələr, yox, mən bu qarışıqdır, yoxsa qarışıq maddələrdən mi? Bu deyir qarışıq nədir? Qarışıq... Mən deyə bilərəm. Yox, yox. Sual Nübar nıydı? Olmaz ki, Nübar. Qarışıq mənim bir neçə maddənin birləşməsindən əmələ gələn... maddədir. Məsələn, hava özü qarışıqdır. Çünki havanın içərisində bir çox elementlər mövcuddur. Onda məsələn, ozon, oksigen, hidrogen bunlar hamısı havanın içərisində daxildir. Yəni, hava özü bir qarışıq sayılır. Gözəl. Cümlədə bəzi termin səhvləri olsa da qəbul edirəm. Doğrudur. Yəni, demək istədiyim bir neçə maddədən ibarət olan sistemlər qarışıqlardır. Təşəkkürlər. Mən daha açıq izah edə bilərəm. Yox, lazım deyil. Vaxtımız da azdır uşaqlar. Nəzrin, çarxı sənin üçün fırladaq mı? Yoxsa yox? Fırladıq. Getdik Nəzrin. Aha. Nəzrin, sənə deyir ki, xromatografiya... Baxaq görək o sualdı mı? Buyur, Nəzrin, nədir xromatografiya? Xromatografiya müəllim bir-birində qarışan da, doğrusu, qarışan 11 mürəlki maye nə deyir? İki mayedir. Bir-birinə qarışan iki mayenin ayrılma üsuludur. Burada mən biz xüsusi avadanlıqların, kimyəvi avadanlıqlardan istifadə edirik. Bu mən bu da mən xromatografiyada məlum homogen üsulun ayrılma üsuludur. Homogen qarışıqların ayrılma üsuludur. Burada iki mayenin bir-birinə qarışan iki mayenin məlum. Biz mən fikirləşək ki, bir boyana suyu qarışdırmışıq.
Burada biz bu iki maddeni birbirine ayırmak istəyiriksə, biz bu qarışığa vərəq salsaq məli, biz de görəcək ki, bu rəq artıq məlim o kağıza şey mən necə deyim sovrulub. Və buna mən biz bunu xromatografiya aid edə bilərik. Yaxşı. Xromatografiyada belə bilirsiniz. Çox gözəl. Xromatografiyanı öyrənməyə çalışmışsınız, amma başa düşməmisiniz. Gəlin bunu belə izah eləyək. Deməli, təsəvvür edin ki... Bir dəqiqə, olmadı ki. Təsəvvür edin ki, qaçış yarışı başlayır. Bütün idmançılar start xəttində dayanıblar. Hamı eyni bir xəttin üstündə qaçmağa hazırlaşırlar. Hamı eyni xəttin üzərindədir. Və meydança da düzdür, dairəvi deyil. Hamımız durmuşuq eyni xəttin üzərində. Birdən start verilir və hamı başlayır qaçmağa. Kimin sürəti çoxdursa, digərlərini qoyur arxada, keçir qabağa. Kimin sürəti azdırsa, özü də topuşdursa, qalır arxada. Fikir verirsinizmi? Start xəttində olan hamza eyni başlamışdılar, amma gedib finiş xəttinə topuş axırda çatır, idmançı uşaqları da birinci çatırlar. Deməli, start xəttindən finiş xəttinə gedənə qədər idmançılar bir-birlərinə neynədilər? Ayrıldılar. Bizdə maddələrdə də belədir. Yəni, kimin molekulları mühitdə rahat hərəkət edirsə, o keçib gedir mühiti, kimin molekulları rahat hərəkət edə bilmirsə, keçə bilmir. Və beləcə onları bir-birinə neynəmiş oluruq? Ayırmış oluruq. Və bu üsulun da adına elmdə deyirik nə? Xromatografiya. Bu qədər asan. Misal üçün, mən videoda demişdim, əleh qaz. Əleh qaz zəhərli qazları tutur, amma oksigeni neynir? Buraxır. Və ya karbon qazını buraxır və s. Gözəl, remove bu sualda getdi. Növbəti, Tunar, verək mi bu növbət sual sənə? Əməl. Getdik. Görək Tunara nə sual çıxacaq. Buyur, Tunar, ən sadə suallardan biri çıxdı. De görək. Maddə nədir? Maddə mənim, maddə mənim bir növüdür. Fiziki kisindən, başqa sözlə, nisbi sükunət kütləsinə malik olan maddə növünə maddə deyilir. Bildim, o fiziki... Mənim kitab bilməsidir. Okey, o fizikanın tərifləri. Bək, kimyada maddə nədir? Mən də kimyada kimdim də. Yox, kimyada heç deyil axı. Kimyada deyir ki... Məlim, indi suları neyləyəcəyik? Vəsə. Fiziki cisimlər nədən ibarətdirsə buna maddə deyilir. O birisi iki tərif fizik qanunuydu. Bizə bu lazımdır, yaxşı mı? Mənim Tunar da eyni deyil. Heç nə, Tunar liseyə gələndə görək, düşünək görək nə eləyir yəliz Tunara. Təşəkkürlər Tunar. Ayan növbəti çarxı sənin üçün fırladaq mı? Həmən. Getdik. Görək Ayana nə düşür. Aha. Aha. Buyur. Bəli, mən deyirəm, bir də bu uşaqlar düşməsə, hansısa bu düşsə, yəni, bitti. Ayan, buyur. Məlim, xassə məlim, elib ki, dəyişdirilə bilmək. Yəni, bunlar deyilir xassə. Məsələn, təcrübəçi tərəfindən biz onu dəyişdirə biliriksə, bu xassə deyil. Gözəl. Amma dəyişdirilə bilmək, yəni, özünə xas olan xüsusiyyətlər isə onlara xassə deyilik. Möhtəşəm, süper. Çox qəşək qutardım bu sualı. Əl oldu. Sonra, ayından sonra Natiq Məstanov deyəcəm, amma kimdir o profildəki? Mənim. Hə, öz profilinizi qoyundur uşaqlar, mən keçən və dedim axı. Yaxşı, sənin üçün fırladaq mı çarxı? Bəli, mənim. Getdik, görək sənə düşür. Aha, maraqlı bir sual. Buyur. De. Məlim, iki maya qarşığını ayırmaq üçün istifadə olunur, məlim. Mayələr bir-birində həll olub, yoxsa olmayıb? Olmayan. Olmayan, olmadı ki. Misal göstərə bilərsən, nəyə tətbiq edərsən distiləni? Məlim, su və yağı ayırmaq üçün. Su ilə nəyi? Yağı olmadı. Su ilə yağı... Yox, məlim, su ilə yağı bir şey verəm. Su ilə yağ mənim həll olmur ki. Məsələn, bunun su ilə şəkərdir mi? Məlim, ək tez bir su ilə doğru. İnşallah, bildim. Səs küs almayaq, özüm deyirəm. Yəni, burada sizə söz verməyik. Məlim, ək tez bir su. Tamam, bildim. Bir dəqiq gözləyin. Distillə üsulu oldu ki, uşaqlar, bir-birində həll olan iki mayını ayırırsınız. Yəni, misal üçün, spirtlə su.
Mayeler birbirinde həll olub. Siz bunları ayırmaq istəyirsinizsə, qaynama temperaturundakı fərqə görə ayırırsınız. Buna da deyirik nə? Distilə. Deməli, bəzi uşaqlar distiləni bilmirmiş. Təkrarlasınlar zəhmət olmasa. Remove dedik distiləyə. Sonra kim var burada? Nübar soruşduq. Yusif. Çaxı sənin üçün fırladaq mı Yusif? Qaçdı Yusif. Sonra Yusif getdi. Məryəm. Məryəm fırladın mı çarxı? Bəli, müəllim. Getdik, görək Məryəmə nə düşür. Aha, Məryəm nədir saf maddə? Saf maddə nə deyə? Saf maddə, bayaqlarda izah elədiniz. Əgər bir molekul, eyni atomlardan ibarət olan, eyni atomlardan ibarət olan, yəni onun daxilində müxtəlif atomlar olmalıdır, yalnız eyni atomlar olmalıdır. Bir dəqiqə, burada mənim bir dənə smiley-im var. Yəni, bir smiley-i göndərim. Mən deyə bilərəm. Buyur. Səsim gəlir, müəllim. Nübar, de görək. Nübar, de görək. Saf maddə nədir? İçərisində sadəcə eyni molekullardan, eyni atomlardan təşkil olunan maddələrdəndir. Saf maddələr... Bəli, uşaqlar, saf maddə ilə siz nəyi qarışdırdınız, mən deyim sizə. Siz saf maddə ilə bəsit maddəni qarışdırdınız. Bax, bunun üzərinə bir də gedin. Doğru, bunun üzərinə bilim. Sizə bir dənə sakit. Bunun üzərinə bir də gedin uşaqlar. Bu ikisini araşdırın. Siz nəyi qarışdırırsınız, saf maddə ilə bəsit maddəni hələ də qarışdırırsınız. Gedin videoya bir də baxın, bunları özünüz üçün aydınlaşdırın. Çünki beyninizdə bunlar eyni qalıblar. Tamam, Məryəmdən sonra Həsən var. Həsən fırladaq mı çarxımızı? Fırlatamam. Getdik. nə gəldi Həsənə? Aha, keçdi o tərəfə. Buyur, Həsən nə homogen qarışıq? Homogen qarışıqlar həm də bir adlı olaraq eyni cinsli qarışıqlar deməkdir. İçindəki qarışıqlar daha... Eyni cinsli qarışıqlar təşkil edən maddələrin hissəcikləri adi gözləməyin fərqləndirmək bu cisimlərdə mən bir də deyə bilərəm başdan. Buyur. Sil başdan, gəl. Eyni cinsli qarışıqlarda olan maddələr içində olan maddələr gözlə və mikroskopla daha çox fərqləndirmə olmur. Olmur, gözəl, aha. Bəs müxtəlif cinslərdə amma olur, eləmi? Bəli, gözəl, düz dedi. Tamamilə doğru. Son 3 dənəsi qaldı. Kim üçün fırladırıq çarxı? Lalə üçün fırladırıq. Hə, Lalə? Bəli. Getdik. Görək, Lalə üçün çarxımızda hansı düşür? Lalə... Heterogen qarışıqlar mənim. Deyəsən, o düşür elə. Hə, buyur. Nədir Lalə? Heterogen qarışıq nədir? Sualına belə cavab vermək istəyirəm. Heterogen qarışıqın digər adı da müxtəlif cinsli qarışıq deməkdir. Üç cür ayrılmışlı var. Süzmə, biri maqnitlə təsir etmə və durutma. Ya, o qədər getmə də dərinə. O qədər getmə. Yaxşı məlim. Bir dənə də görür, nədir fəsə? Heterogen qarışıqlar gözlə yaxud da mikroskopla ayırmaq mümkündür. Super. Məsələn, kükürdlə, kükürd tozu ilə suyu qarışdıranda bunu maqnitlə təsir etmə üsulu ilə ayırmaq mümkündür. Çünki sən niyə gedirsən axı ora? Ay Lalə, nədir dedim, qutardı. Qutardı, düzdür, bəsdir. Okey, yetərlidir. Nədir dedim, bəsdir. Mənim heç bu lafı deməli. Gözəl. Əlləliyə. Kimlər? Mən. Yox, mən bu dəfə fırladıram çarxı. Tunar üçün. Tunar sənin üçün fırladıram. Getdik Tunar. Getdik. Qalan da olur Nübarın. Qalan da Nübarındır. Tunar buyur. Sənə bu düşdü.
Kimyəvi xassə nə deməliyim? Kimyəvi xassə maddənin başqa maddələrlə çevrilmə, yaxud başqa maddələrlə qarşılıqlı təsirdə olma qabiliyyəti xarakterizə edən xassəsi deməliyim. Bir də var fiziki maddədir xassələr, onu deyim. Yox, yox, okey, o sənlik deyil. Təşəkkürlər. Gözəl oldu və son sual da Lalənindir. Lalə, bilirsən ki, o sual. Mən Lalə deyil. Yox, mən Nübarə demişdim. Adlar qarışdırdım. Adlar qarışdırdım, üzr istəyirəm. Nübarındır. Buyur, Nübar. Müəllim, sənə o sualı versə var, mən dünyanın yer üzünü silərəm. Sublimasiya. Buyur. İndi sublimasiya bərk haldan bir nəfərli qaz hala keçmə adlandırılır. Tərsi isə, yəni qaz haldan bərk hala keçmə de sublimasiya adlandırılır. Sublimasiyada bir dəfəli, yəni bərk halın maya halı keçmədən qaz halına keçməsidir. Bərk halın maya halına keçmədən qaz halına keçməsidir. Düz. Mənim bir başa yaparlanmaqdır. Sio, düz və salam. Mən bir cümlə dəlavə edə bilərəm. Buyur, bir cümlə dəlavə elə dərsi bitirək, daha bəsdir. Heterogen müəllim ayrılmada müəllim. Siz demişsiniz ki, ikinci plandır. Hı-hı. Həm də sublimasiya heterogen ayrılmada ikinci üzvdür. Yəni mən o cür bir şey dediyimi xatırlamıram. Yəni mənim adımı mənim adımı yazmayın. Maqnitlə təsir etmədir. Yəni o axırıncı plan kimi məli, axırıncı plan dəyərlər, arxı plan qarşı sublimasiya. Tamam. Təşəkkür edirəm hamınıza. Sublimasiya haqqında bir dənə ona əlavə edə bilərik ki, misal üçün yod bərk haldan birbaşa qaz halına keçə bildiyi üçün naftalin də misal üçün belədir. Ona görə bu maddələrdə biz sublimasiya dediyimiz o üsuldan istifadə edirik. Və uşaqlar, bugünlük də bu qədər. Ev tapşırığımızı da verdik. Hamınıza təşəkkür edirəm. Səbirlə dinlədik, amma az qalmışıq. Belə 24 nəfərə düşmüşük. Gözəl, təşəkkürlər. Bu günlük bu qədər. Görüşərik, hələlik. Sağ ol, müəllim. Yo, dərsi bu deyə burada qiymətləndirirsiniz də, görürəm. Maşallah, alqışlar, smayliklər, hər şey var. Həməlim, 5 də var. Təşəkkür edirəm. Hələlik, gecəniz xeyirə. Sağ ol, müəllim. Sağ olun. Sağ olun. Mən videoyu yox, yox. Video izləmək deyil, test işləməkdir. Test atmışam, yazmışam qrupa. Ya bu dərsdə mən biz izləməyənlər izlədik, müəllim. Suallarımız yanından. Biz bu suallara hansı dərs verəcəksiniz? Mənim iki sualım var. Sualım var, ver. Saxlama sualı. Ver, qoy qalmasın. De. Mən kimyəvi birləşmələrin tərkibi sabitdirmi? Kimyəvi birləşmə tərkibi sabitdirmi? Həmişə yox. Biz bunu keçən və dedik daha. Dedik ki, əgər tərkibin sabitlik qanununu gözləyirsə, sabitdir. Gözləmirsə, sabit deyil. Dedik axı, elə maddələr var ki, onlar üçün formul yazmaq düzgündür. Elə maddələr var ki, onlara formul yaza bilmirik. Keçən və misallarla göstərmişdik. Qarşıqları ümumiyyətlə formul yazmırıq. Yəni, heç bir qarşıqa formul yaza bilmirik. Onu da bugün dedik. Redukasiya edicilik qeyri metallara aiddir. Redukasiya edicilik qeyri metallara aiddirmi? Deməli, evet. Sənə belə izah edeyim də onu, bax. Bir element atomu elektron vermirsə, o demək deyil ki, o heç kimi elektron vermir. Başa düşdün? Müəyyən şəraitdə qarşı tərəfə elektron verə bilir. Məsəl üçün, elə elementlərimiz var ki, bəzi hallarda elektron alırlar, bəzən də elektron verirlər. Deməli, redukasiya edicilik qarşı tərəfə görədir. Yəni, misal üçün deyək də, sən yaxşı adamsan, düzdürmü? Yəni, yaxşı insansan da, belə deyək. Amma səndən daha yaxşı insan varsa, o insan səndən daha yaxşıdır. Demirik ki, sən pis insansan. Xeyr, sən də yaxşı insansan, amma o səndən daha yaxşı insandır. Nisbət məsələsi var. Yaxşı mı? Yəni, reduksiya edicidən də daha yaxşı reduksiya edici var. Hə? Qeyri metallar indi mən daxildir, da burada. Doğru, bax, qeyri metallarda bu xassə müxtəlifdir. Yəni, elələri var ki, yaxşı reduksiya edicidirlər, elələri var ki, daha yaxşı reduksiya edicidirlər. Amma elələri də var ki, pis reduksiya edicidirlər. Bax, yenə deyirəm, bax, belə deyək də, sən kəskin sərhət qoymaq istəyirsən ki, misal üçün, riyaziyyat təmayillə olduğunuz üçün, istəyirsən ki, x bərabərdir 1 olsun, amma x 1-ə bərabər deyil. Nə inirsən elə, kimyada elə deyil. Orada aralıq var. Yəni ki, x 1-ə bərabər ola da bilər, olmaya da bilər.
olduğunu bilə də bilərik, bilməyə də bilərik. Kimya biraz belə boşluq sevir. Yəni konkret olaraq sən deyirsən ki, bu budur, bizə elə deyil. Yəni onu unut. Riyaziyyatdakı kimi deyil. Nisbət məsələsi var. Kimə görə, nəyə görə? Yaxşı mı? Bəli, mən başa düşdüm. Çox sağ ol müəllim. Buyur, buyur. Başqa sual olsa? Buyurun. Mən sizə bir sual verərəm. Əslində bu sual keçən dəfədən qalmışdı. Sizə verməyi unutdum. Ver, ver. Aha. Bu kimyada ilk anlayışlar dərsindəndir. Burada yazılıb ki, məsələn, distillə prosesi üçün butağı, sonra distillə kolbası, retortra qabları falan. Bunların ingilis adlarını zəhmət olmasa yaza bilərsiniz. Onların ingilis adlarını gəl mən yazmayayım da sənə. Gəl mən burada. Deməli, Compound Chem diye bir sayt var. Chem. Belə. Bax, gəl mən sənə bir dənə sayt verim. Bu sayta girirsiniz. Bu saytda dolu dolu infografiklər var. Bol bol. Nə qədər istəsəz. Attım kimyadan sual cavab qrupuna. Bir dəqiqə. Bu sayta girirsiniz. Buradan ürəyiniz istəyən infografiki PDF variantda yükləyirsiniz və işləyirsiniz. Hamısının üzərində həmin o adlar falan da var. Biraz diqqətli ol, oradan hər şeyi tapacaqsan. Hətta bax, bu sənin dediyin burada şəkildə görünür. Fikir ver bura. Gördün? Mışqa üstündədir. Bəli, oradan baxarsın. Belə, buyurun, yoxdursa artıq bitirək, çünki çox gec oldu. Hələlik, gecəniz xeyrə. Xudafiz. Xudafiz yox, görüşəcəyik. Hələlik. Sağ olun.